بازار ماهی تبریز تقدیم می کند. بازار ماهدان بالغی آلن، سفره لذتی تازشتن قطن. نه بالغ استسم بو بازار دوار، سچرف بو آدرس نه سیزا انتظار، سیزا انتظار. بالغن بازاری بردادی، بردادی، بردادی. نه بالغتی؟ Aya çeçəllikdən rənc aparırsan? Aya çirkinlikdən rənc aparırsan? Aya arıqlıqdan qırılırsan, ya köhlükdən cırılırsan? Küsüsə heç küsə yemə. Doktor Əzimə Dəlili, Doktor Atusə Homafə, Doktor Keyvan Cavidniyə کاشت مو به روش AFUE برای اولین بار در ایران توسط متخصصین پوست مو زیبایی، برطرف کردن چین و چروک، برطرف کردن موهای زائد صورت و بدن، درمان انواع بیماری های پوستی، انواع جراحی پوست، لیفت صورت و بدن 100% قابل رشد، اسکار رایگان برای مراجعین شهرستانی. با مجوز رسمی از وزارت بهداشت و درمان. درمانگاه تخصصی مو و پوست فائق، تبریز، رشدیه، بلوار گلدیز، پشت پمپ بنزین، نبش خیابان سعدی. با ما تماس بگیرید. و اینک فاز اول پروژه بی‌نظیر پارک آبی هلیاد در تبریز، شهر اولین ها. با افتتاح تالار و رستوران سنتی هلیاد در تبریز آغاز به کار کرد. با ظرفیت بیش از 600 نفر، کیلومتر 5 جاده تهران تبریز روبروی پمپ بنزین کندرود. تلفن تماس 041-36-30-20. مجتمع تجاری تفریحی پارک آبی هلیاد. نگاه را به خاطر بسپار در بیکرانی از طرح و رنگ و طبیعتی که پیش روی توست، در قابی از جنس آذرفرش. اوج هنر طراحان ایران زمین در فروشگاه آذرفرش تبریز، خیابان امام خمینی، چهار راه شهید بهشتی، منصور سابق، روبروی مسجد حاج احمد. Thank you.
الو بله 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 الو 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 سلام علیکم سلام الو سلام الو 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 ساسیو الو سلام علیکم کاخ شریف بر آرامگاه دی بر آرامگاه دی بر آسایشگاه دی بر استراحت یری دی کفته یت الله کافیه ورزشکار جلر شاغل آدم جلر کافیه شوره به پشین اخشور با یر گرم یر اتار دا باشماخلو دا چیخما برا برا خاخ برا جلر ابزو شیری O diğeri var. İşi gücü yoktu. Eve şeyi yoktu. Zindacanlığı yoktu. Tüseniz yuva lanet. الو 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 سلام علیکم آقا الو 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 ساس یوختی الو الو سلام علیکم سلام علیکم سلام علیکم بله بله الو ساس چه ساس الو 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 ساس یوختی ساس چه هزا من اینجا من قاصرم هر ده ساس چلسه بویر قاصرم با توشان ده اینجا دارم یا اله اینجا چیخمشم قاصرم هر ده خط چلسه دینه Çaldı sen, çaldı. Bayağı, nekkede bundan kaba. Bayağı ben oradaydım. Nekkede bundan kaba. Bilmirəm ki, kaçıram bacına. Tuşağını sinle, beni çeven niye siz kaçıram? Kaç, geldi. Diye geldi bayağı, bayağı harap buraya diye. Ses var. Yok diye, alo. Hacı ağam, ebbet elin siz de öz evinizde kaçın. Harada kaç gelende dayanakta. Allah kabiz ki ve moga gelir, xat gelmiş. Geldi, burada xat var. Xat var. Xat, yaxşılaş, aydınlaşdı. Bak, gedirəm bu məsrinə, elə bu məsr aydındır. Səs var, qurban kəs. Hacı, nə siz sabahlayın, nə mən? Xat var, aydın. Yaxşısı inşallah. Qurban kəsim, Allah sayəzi kəsməz. Səlamət olasın, neyini siz, neyinə misiniz? Ərzənim xidmət sizə ki, əz qəza mən dünənlərimdə zəhvirdim xidmət sizə. Dünən elə hamamdan çıxmışdım, dedim təmiz-təmiz məhzərcə. Çünki adam çihli-çihli müqəhiyyə durur. Xahiş edirəm, təqaz edirəm, qurban kəsin. Bir əmri xeyrə görə də, bəli-bəli. Allah qonağı gələcək. Allah qonağı, bəli-bəli. Sizin xanım qızı, bəli-bəli-bəli. Məhəbbət eləsəz. Bəli, sabahlarım... Sabah mən müsait dərəm, vaxtım yoxdur, icazə vursa sabah yox, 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 eləyəm mərə. Mən özümə görə gələcəm, bəli. Biri gün xeyr, vaxtım doludur, xeyr, xeyr. Daha biri gün xeyr, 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 xeyr. Əslən bu həftənin içində vaxtım yoxdur. Bəli, bəli, gələnməyəcəm. Gələn həftə xeyr, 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 gələnməyəcəm. O bir həftə, əslən bu ay gələnməyəcəm. Bəli, vaxtım yox. Da xulası işləyirəm da, gələk işləyəm, əlimdə bir sizə gələndə bir miras alam gətirəm. Bir dəstə gül mirasdan, bir zəhərdən şirinidən, əlboş xəcalətçılıq gəl. Qurbanam, bəli. Təqaz edirəm. Məşismal, səs gəlməyir, məşismalam. Mən qız istəyirəm. Mən, Hacay Cazi, bunun üzrə mən danışam. Mən qızı ürəkdən istəyirəm. 80% mən qız istəyirəm. 20% də qoymuşam xələ ki, bir iləsə qız desə yox da səhd eləməyəm. Bəray bassaziyyə mücəddədi ruhiyyə, bəli. 80% özüm istəyir, 80% qız neçə dərsət mən istəyir?
Bir dərsə də o da tuşana xatir. Bilələrinə buyurasız biya. Ayanı mən öləcəm. Əvvələn biz ölməmişdən qabaq var çarıya xəşləri ya ehtiləri gedər. Bir də bevaq öllük, 100 ildən çox ömr elərik. Nə mənədir? Mən qız istəyirəm baba. Baba, qızınızı da gələ xulasə verəsiniz də, bala bala ömrüm ver sizə. 63 yaşı var, nə vaxt verəcəksiniz ki, hey elə deyirsiniz, qoy ondan yaxşısı gəlsin, qoy ondan yaxşısı gəlsin. Da bala bala, kim istəyir? Kətxuda, uca danışın səhsiz ki, tərpəşdiyiz, tərpəşdiyiz, yerizdən tərpəşdiyiz, mən tərpəşməmişəm, yox. Hacı, elə bir tərpəşib sən, ha? Get həmən yer ver, rəhmət deyim bala, sən əsabın xurda olur, niyə yerin sən, ağı? Hə, aydınlaşdı, aydınlaşdı, hə. Ərz eləyim, kətxud istir qızı, dərsətləri neçədir? Hafta si. Kətxuda hafta istir qız si. Qızı zorla verirsiniz də, bu monzər bir təlaq olar. Pənzah olsa yine pənzah dərsədi şəst eləmək olar məhəbbətinə. Bir müsafirətinə şəstu pənz eləmək olar. Mən bilmirəm ki, baxın, əgər qız baxın, icazə vurun, icazə vurun iPhone'a, vurun iPhone'a, vurun iPhone'a xahiş edirəm, qız eşitsin. Əgər mən fərq eləmir, mən bir dənə qız alacağım. Sebeh der ki, sizin qızınızı alam. Mən fərq eləmir ki. İcazə, vurun iPhone'a mən icazə buyurun. Mən söymərəm, xərxin darısından danışam. Vur iPhone'a, bəli. iPhone'a vuranda mən özüm mütəvəccüh olum. Səs əvəzləşər, bəli. Vurun iPhone'a. Baxın, icazə buyurun, istəyirəm qız eşidə. Əvvələn mən söymərəm, xərxin darısından danışam. 3-4 dənə morit var. Mən ərz eləyim xidmət sizə. Özünüz təsmin tutun. Öz zindəkanını özdür, öz qızındır. Özün təhqiq elə ver. Bəli. Kətxudan borun 3-4 dənə mən bir zəd ərz eləyirəm inşallah. Bax bu icazə vurub sən iPhone Allah işlər vəsə. Qız da eşidir. Kətxudanın qoltuqlarının altından cəndə yecələr. İndi özünüz biləsiz. Elə bir qoltuğunun altında it ölüb. Salamlıq. Bəli. Mən deyirəm, mən sənədlə deyirəm. Bəli, mən deyirəm Kətxudanın qoltuqlarının altından it ölüsü yecələr. Elə bir həl qoltuğunun altında bir fəqərə it fot eləyib, şişib, patlayıb, dərhal təcrizi olmaqdır. Gön nəyi verər? Da özü gələs alası çıxasız da, bəli. 2000-ci morit, mən söymərəm xəxində aslan danışam. 2000-ci morit kəsdən belə qabili təhəmmüldən Kətxudanın əli əyridir. İki seri məsciddən başmaq oruyəndə mən tutmuşam. Oraya qız verərlər, oraya qız verərlər, oraya qız verərlər. Mənim ayrı bizə dərsə, 3000-ci morit. Kətxudanın şəb idrarısı var. Bəli. Gündə yerinə dairə salar, öküz ye çağıqda. Nə gecələr qarpız verərlə biləsin, nə çay. Cira gün mən qonadım, evdə yerimi salmışlar onun yanında. Gecə çağ mən bir zaman dedim, bə üzürəm. Əvvəl dedim, bə dərya deyəm. Sonra durdum, gördüm, baba, bu kətxudadır, nəşt elir. Nəşdir, süzürdür. Də özünüz biləsiniz. Dördümüncü morik ki, şayət ola bilə, mən demirəm, ən quşuma şayət istisna da. Bir də bu kişinin biti var. Da var da, biti var da. Mən əslən belə gözümlə bəli görmüşəm. Bəli. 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 Qoş xidmətinizdə. Çoxdandır burdasınız. Bəli, yerimi şeyəndən burdayam. Nə kollan ərzadə eşitib. Bəli, ərz eləyim xidmətçi Yaman Tor ki, müstəhsərsiz bəndənin bəli, biti var, bəli. Qoltuqlarımdan da cənnəyi gələr, bəli. Sədaqət özü bilirsiniz də, yerimə də bəli, hərdən bir nəşdələrə. Müçəkkirəm, əlim dəyridir, müçəkkirəm, salam etməz. İnsanda iğnənin ucuzan şərafət olsa, çox yaxşı. Ürzə çox mühəmmədir.
ləyaqət. Çox yaxçılar ki, iynənin ucuzan şərafət olsun. Bu iynənin ucuzan. Vəli, iynənin ucuzan nəyə buyurursunuz? Buyurun, bir zərrə. Üzə, ləyaqət, sədaqət, insaniyyət. Mən özüm o insan ki, birinin dalısızdan danışır, ha, qanına yeriklərəm. Zatımdadır da, öz əlimdə dər, zatı qəziyyədir. Şahid də jonetik üstünə geçirdim. Əslən, sənin jonotikini deləmiş günüm var. Nəyə, nə olub? Rəhmətliyim balası, mənim qoltuqlağımın altından cəndəyi gəlir. Gəlir, gəlir də cəndəyi və ya nə olar? Ve belə ləvazim behtaşlı kərxanası sənin qoltuğun altına mədiyondur. Nə qədə iştigal yaraldıbsan. Sənin qoltuğundan iyi gəlməsə, karxanalar vərşikə çıxar, hər karxana 200 nəfər ötürər eşiyə, niyə anın qoltuğunun altından gülüyü gəlir? Cənabın qoltuğunun altından cəndəyi gərək gələ, ya məsələn mənim qoltuğumdan gələ cəndəyi gələ, ya fərq eləmir, insanın qoltuğunun altına cəndəyi gələr, behtaş vuraydı. Mən məsiddən başmaq uğrayıram. Məsiddən nə ola, biri başmaq uğrar. Uğru olmasa düz çıxar eşiyə, şərəf biri uğurluq eləyə, biri də yaxçı adam ola. Bərə çıxada, yaxçı pisin yanında çıxış yeri, elə pəh bu ordu, pəh bu düzdür. Mənim bitim var. Bitim var, var da elə adam var, pulu var biriyin, bit olar biriyin, ləyaqət olar, biriyin ürzəsi biriyin, həm sədaqət, həm ləyaqət, həm ürzə. Mən yermişirəm. Öz yermişirsən, mənim yermişəm sən ki, nə qışqırırsan, öz pətrizdir, öz yerizdir, öz pəşimizdir, öz abi yarızdan yursuz, mən neyini işirsən, işirsən da. Gəlib mənim yemişiysən. Bəzi adam necə xalqın yerinəcəm dixalət eləyir. Ulan, necə bəzi adam xalqın yerinə? Rəhmətliyin balası öz döşəyinə gedir də. Bəsdi xəcalətsə utan həyələ. 50 illik dostluğu bir dənə qızdan ötü sat. Rəhmətliyin balası imanı uyandırma. Mən padıqanla danışırdım. Nə padıqanla danışırdın? Alo, çərəf sərəc. Məhbət eləyəsə üç gün bu uşağı bir mürəxəsi verəsiz. Bir dəqiqə dayan görək bu hansı uşağı mürəxəsi alır axı. Özü də sən bu maafdır. Vaxtımın şəbidir ağrısı var mı? Nəyə saxlayıbsız? Çox məmnun cazədir. Sən hansı uşağı mürəxəsi alırsan? Bir aşinalardandır. Hansı aşinalardan? Aşın. Sən birinin əyanından səhmə əldən tutmaq istəmirik biz. O hansı sən həngidir cənabımınan danışır? Sərqrupban Heydəri. Sərqrupbana sərhəngi deyəsə? Sərhəng madərzadı sərhəngi olmaz ki. Sərqrupbanlıqdan gedər, zəhmət çəkər, təlaş elər, ahırda birdən sərhəng olar. Cənabın elə əvvəlcən elə yeri və bekollu işəməzdin ki, əvvəl bir zərrə şərdir. Sonra təlaş eləyibsən, zəhmət çəkibsən, qarpız yeyibsən, çay içibsən izafə, bir zaman görübsən ki, aha, bir istəxr işiyirsən. Elə məskərəbazlıq deyə ki, təlaş ilə. Mən yerimi şiyirəm, sənə my baby tutulla, olağa da de. Sözbazlıq eləmə, bari əhmət deyim. Nə deyirsən? Gəl bura. Ha, təzəlikdə xariciyə getmişdi. Hara? Xariciyə. Sufetə. Sufet haradır? Sufet də, Avrupa. Necə? Dünən Bilqeysə zəhvirmişdi. Ha. Deyirdi ki, kətxudanın. Ha. Oşsun davası da var, yinəsi də düzələr. Nə mənə var, nə olub? Deyirdi kətxudanın ej noxuşluğu var. Ej? O nədir? UHF. Viyet, UHF. Alo, salam aleyküm. Quşu verəs, haca. Haca, şərməndə ehtimalən bu kətxuda gələ bir xatirin ki, sizi toğluya, deyək ki, getmişəm xariciyə, toğlanmayına. Deyə getmişəm xariciyə, eczat gətirmişəm, nə xoşluqdur, bəli. Toğlanmayın, desə ki, eczim var, deyə bizim özümüzün varımız. Əslən toğlanmayın, amma... Əsli, dayı. Cəm Sərhəng, bir iki gün inayət eləsəz, xanavadəsi vağam, müəzzəbdir və dərb. Ay, Cəm Sərhəng. Mütçəkkirəm, Cəm Sərhəng. Ay, padıqan. Rəhmət deyim, bəsdi, qızı, kullu tayfası ilə verdim sənə. Əl səhbu işlərindən. Əvəzim üçün dönüb 10 minin dağıtsan, bax qoyasan, 50-lik dostumu satasan, ged o qapının vəziyyətin zürrəba. Nə qapının? Darradar zırrazı gecəciniz xalqı burda. Öz qapım deyil, darradar zırrazı xərci. Axı sənin qapın. Sənin qapın darradar elə, bu da sənin öz yerində hər ki, öz qapım deyil. O sənin qapın xalqə asaşın əlindən alıb. Neyim bə? Bak, qədim zaman dəri dırradır salasan hər yerdə. Neyim? Ged o dəma, dərbəfrədən bir dənə otomatik qapalı rahatlaşay. Pılım yoxdur. Qılın yoxdur, əq saati verir. Əq saati mən eləyəmirəm, tavan yoxdur. Mən verirəm, bana pılın, ged al. Da, sən verirsən icazə ehtiyac da, qoşdur da. Hamballığın da biz eləyəcək, baş üstə çək. Otomatikin zərəli yoxdur, vuracaqsan şarra şarj edə, zırra zır qeydə. Otomatikdir da, rahatsız. Bəsdir, cəmaati çəkib gətiribsən, bura, məsələn burada bərnami izləməyə. O mının da alsın, bax, qoyuncam bərnaməni izlələ. Mən bura yer vermişəm, hünərməndi sən gətirəcəkdin. Nəyə görə gəlibsən bura, neçə xaçlayıbsən?
20.001, 20.001. Mənə xəşləməyib. Sənin hünərmənin için vədə veribsən ki, elə burada çətdə oxuya, 20.001 xəşləyib, 20.001. Mənə görə xəşləyibsən? Xeyr. Baba, onlar yubanı plindi gəlib yetişər, hayvatma başıma, hayvatı başıvatınca birini oxuy, qoy onlar da gəlib çıxsın. Mən oxuyacağım. Oxu birini qoy gəlsin çıxsın, bir buranı bir qızdır. Sal gəlsin çəpi. Esiye cahane diri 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 çapı dapı dapı rapa bita da da dam da dam dam rati da di da di da da dürü dürü diraktor rata da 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 diraktor rapi da di dam di dam dam rita da da dam di dam dam apı da pi dam di dam dam cina da da dam da dam dam rapi da pi dam da bu yalla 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 Ağ İsmail maşallah Yalla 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 Taş İsmail maşallah Aynı şamdon bir yarın çeşme kuran inşallah Aynı şamdon bir yarın çeşme kuran inşallah Allah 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 İsmail'a maşallah Allah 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 İsmail'a maşallah Qalın yorqan gətirin soyuq dəyməz inşallah Qalın yorqan gətirin soyuq dəyməz inşallah Yalla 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 are hemen dasta bala Yalla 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 biyan vesat eyvalla Aynı şamdan bir yarın çeşme kuran inşallah Beraşun dua konin kuşbaht pişen inşallah Arusun anası Arusun anası gözleyir geyn anası Meclisi tutuktur Meclisi tutuktur Musiqiçi sedası Deyir duasını ver no arusun atası Deyir duasını ver no arusun atası Meşe Yakup gelin bala Ben niye be yubandız naylan kaldık Ne kardeş vaktin ne gelin la işe vaktin gelin. Ne gedelli Buyurun buyurun Buyur Kutulu. Buyurun buyurun temennin Buyurun Selam aleyküm Yakup Bey Yakup Bey, perto ozana Eyleşin, Biraz yalla. Bir bak gelipsiz, hoş gelipsiz. Ay kardeş, gelin sıkında. Güzel Halil, say getir. Güzel Halil, say getir. Eşitmiş. Vel bak, indi diyeceğim, tebbet geçsin. Felatı tebbetin geçsin. Şulizin mepşi. Tebbet geçsin, say getir. Tez ol da. Başı da demişem kıhtır, ozunlukta tüy kişiye layık dairi. Daraşır müşterilerin üstün evlerinde kan çıkır. Düz deyir daha, arvada kandırınca senin tükündü dedem yanır. Tüçe bak, rengi de inşişti. Zilfəlinin, çeçəlinin adını qoyarlar Zilfəli bu da. Hər tovu cənabları, kət xudayı mühtərəm. Hər zəlim xidməti var, reyhanı. Çayı hissi sişmaq, zərəli var. Zərəl arda. Sistemi qubarışı. Sərətanı daxili. Rizişi daxili. Rizişi pus. Rizişi mu. Rizişi daxili. Suzişi daxili. Sərətanı daxili. Suzişi, dəsqa qubarış və sistemi daxili və əndəruni. Zərəldi da, çayı hissi sişməyəcək. Sərətanı daxili, rizişi daxili, sistemi daxili, suzişi daxili, rizişi, əbru, pilç və s. və s. Çayları içdir. Ulan, onlar yoldan yetişiblə, qonaqdılar, qoydu qoxu. İsti çay zərəldi. Qoqyaqçələ gedəndə pullarını alırlar. Onlar məsələn okuyasın. Durun işizə, durun rəhmətliyin balası işizə. Çox tez gəlib sizlə çay zat da verəcək. Buyurun qaç edəm. Bundan çay verən çıxmaz. Reyhanı cənabları, buyurun qaç edəm. Yəqub Pərtov cənabları, buyurun qaç edəm. Buyur işi var. Eyrandan içib gəlib bura. Güzəşt eləyin, güzəşt eləyin. Başlamamışdan qabaq saxla. Görürəm büyünlərim, hamının fişarə şahadır. Neçə yaşın var?
Necə? Gətdi, 33 yarım sənin yaşın, 33 yarımdır. 33 yarım. Sənə bir dənə 50 min təsəddü çıxıram. Bu səni həmin qapı ağzında can saxlaya ha. Özün sonra çıxasan təsəddü. Açıqlıq da elə gedir ha. Salım ki, bunu bir xatir bu iki itməsin də ha. Olan onu hara soxsan axı? Pulu salıram sandığa da. O sandıqdır. Sənin neçə yaşın var cavan? 33 yarım, 233. Sən gərəşinsən, səni 70 minlə saxlamaz. Sənə də 50 çıxıram. Sonra çıxan deyişi Allahın hesabına kart be kart vurasan. Və 50 hadisə zək gələr başı o ha. Bunu da salıram sandığa yetirəm yerim. Məşə Yaqub buyur başı odur. Şeydək. صدای داستان صدای دستان ماشاءالله Kim şah?
senin nefesin. Ay can, ay can. Ha, ha, ha. Çok keşeydik, çok keşeydik. Ahudun nasi buradan eşeğe çıkmaz. Heç kim, çe hünermen, çe geyri hünermen. Ne olur? 7000 pullardan eski gelip. Eski gelip, gelip da dedi, onun pulu da her ki biz kışlamışız eski gelip. Az dalış Ahmet din balası, sabahların bu otolacak şuluzi meçiliydi yapış adamın canına. Çıkmaz ne ki, ara. Herkes buradan eşeğe çıksa kıçın kırar. Gel görüm, elə mənim əsli zendim sənə gedir, yeşürüm. Bayağı ben sen karnıva neçə soğudum. Bilmedim ama şısma. Baba pis işte o konaktı niye onun iç salatın kutlalıysan ağı. Sen pekel hamamdı orada bir soğum bilmezsin. Daha hamama niye ciyim burada bak. Pul, ver, pul çıkar da. Hara ciddi. Meşmal. Sessat bilmir ki ağı. Meşmal, o benim endedi. He, bu elle tüme sende de var. Özünde bir zat yoktu verirsen. Bak, ver, Allah aşkına. Bu da elle. 10.000 endedi. 10.000. 10.000, 3.000 izafədir, fərq eləmir. Ha, olan izafədir da, əsikdə hər çaxı. Mən az olanlara rahat olmuram, çox olanlara rahat olmuram. Özgə pulu qarışır, mən puluma. Sabah bot olacaq, yapışam həm canıma. Ay oğlan, pulu mən xəçliyirəm, sən elə qoy, cibuma qoy, ot olsun, yapışın bədənuma. Əl çək qoy, cəmaat bər naməsini zirələsin, bir vaxt deyib oy. Oxu qardaş, qadar. Kedirəm, ked, pul həll et. Ay can, ay can, ha! Ha! Ben atmayın sonra. Ha! Ay can! Ha! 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 Ellerin sesi. Narınca bak narınca, saklaram saralınca. Narınca bak narınca, saklaram saralınca. Şeve dönüm üreyim, yardan cevap alınca. Şeve dönüm üreyim, yardan cevap alınca. Başattım. Gel o terve, hezaletse. Yeçer kişi, hezaletse. Utan hezaletse. Yeçer kişi bu oynasan, ya öçüz daim an eliydi. Utanmırsan, kişiliğinden utanmırsan. Gel bura! Gel bura! Hazalet çekmişsen, gel bura! Sabah ölmeyeceksen, elcan kabire koymayacaksın. Sabah perverdikarı mutalınla kabağında bu hareketi vurabileceksen. Vurabileceksen bu hareketi. Bu işlerin evazine 3-4 tane emel. Hatta yaxçı əməlin cıqqınısı da olsa, əməl, yaxçı əməl. Böyə təvanın yoxdur, cıqqın əməl, yaxçı əməl. Sabah səni əlsən qəbirə qoyacaqlar. Ölməyəcəksən, kişiliyindən həyələmsən. Düz deyir, əlcən əməl. Səni sabahlarına qaranlıq yerə qoyacaqlar, əlcən qəbirə qoyacaqlar. Məş İsmaildan örgər. Əlcən cəmaatın dalında bak qoy. Əlcən cəmaatı xarapla. Əlcən əllilik dostluğu. Çəkeş bu tərəfə neyini rax, rəhmətli oğlu. Məndən demə, məndən demə. Sabah ölüb gedəndən sonra bunun təşkilatına daha su açacaqla. Mən neyini? Düz deyir qardaş. Sənin təşkilatı var daha su açacaqla. Anın təşkilatın gülə tutacaqla. Oyna, müxtəsər oyna da başqa dolanım, oyna. Narınca bax narınca, saxlaram saralınca. Narınca bax narınca, saxlaram saralınca. Şəbə dönüb ürəyim, yadan cavab alınca. Şəbə dönüb ürəyim, yadan cavab alınca. Daşatdım yara dəydi, həlim divara dəydi. Daşatdım yara dəydi, həlim divara dəydi. Dilim ağzım qurulsun, nə dedim yara dəydi. Dilim ağzım qurulsun, nə dedim yara dəydi. Ceyranım gəl gəl, maralım gəl gəl. Ceyranım gəl gəl, maralım gəl gəl. Sənə mən qurban olum, həllalım tez gəl. Sənə mən qurban olum, həllalım gəl gəl. Gözəldi hayatım, gözəldi devranım. Gözəldi hayatım, gözəldi devranım.
sənə heyran Gəl, gəl, abı ceyran, öbü ceyran Gəlin, mən sənə heyran Sənə heyran Sağ ol. Cəbra. Bayaq oynaya-oynaya özü və təsəddüq çıxdın, ara qoydun. Təsəddüğün yeri sənin cibindir. Təsəddüğün yeri var, sandıq. Aparıram mən bunu yetirirəm yerinə. Xəcalət səhba. Şişinin adım həmli nəql eləyirsən. Düz deyir, boxi. Fəqət suar verir, ha? Fəqət suar verir. Nə olur? Kişiliyin adım bu həmli nəql eləyir. Cənabın ki, məsələn, kişisən, ağzıqı o yekətdə saqqız salıb niyə gəvəliysən? Rəhmətli dədunətin çeynəmirəm ki, saqqızdır. Bir də ki, şirini qalır, istəyirəm atam eşiyə. Çeynəyirsən, verim çeynə. Şirini qalır. Adam ağızdan ağıza saqqız verər. Özcə ağzından alsan iradı var, vəli qonşu ağzından heç sədə eləməz. Al çeynə, şirini qalır. Ulan sən saqqızı da atmasan heç ya. Mən qonaq gedəndə yapışdırıram dirəyə, qeydəndə sabah götürürəm çeynərəm. Rəhmət din balası, məmulu saqqız deyər ki, urbut. Urbut be şu ayı 2 metr ipülər. Şirini hələ getməz. Urbut. Ya Allah, məsvayləm, ya Allah, ya Allah! Aşıq gəldi, Allah kömək olsun, gəl. Aşıq gəldi. Ay can, ha! Aleykümselam. İttilar-ı saniyle kardeşe yüreğimiz üzülür. Menden salam olsun. Aleykümselam. Aleykümselam. Vay. Aleykümselam. Ay can, ha!
Rəhmeylaq niyə bə xəbər verməmiş birdən deyəcən axı? Ey tamam Azərbaycanın hər yerində. Ay can, ay can, ha, ha, ha. Sağ ol. Aleyküm esselam. Ay can, ay can. Ay zəhri var, mütülüfün nə canı var axı?
İcazə ver söz mütrüflərə də bir salam deyim. Alqışlarınla mütrüflərə də bir alqış deyim. Sağ olun. Mənə belə gəlir ki, bu alqışlar heç itin lənətinə dəyməz. Gözəl alqışlar, gözəl alqışlar. İsmail bizden... Kutarım! Aşıştı mı? Hadi 11'den 12 yarımacan selam verin. Hadi saat yarımda selam verin. Bu bizim keyfimizi soğuştu ömrümüze kora çeker. Hadi bir tane selam, iki tane selam, üç tane... 750 tane selam verip bize. Hadi aşık neti tane selam vereceksen. Sen selam verirsen o burcudur. Hadi sen selam verirsen o burcudur. Kardeş... Elə bilsən, bilməyəsən ki, aşıq şimdi hardan gəlib, hara gedər. Aşığın sözü saz ilədir, sazı da söz ilə, ilə. Aşıq, qədim zamanlar belə döyürdü. Aşıq hara gedərdi, ona izzət elərdilər, ehtiram elərdilər. Aşıq hara gedərdi ona, onu... Sədirdə tutdurardılar, yuxarı yerlərə aparardılar. Aşığın sinəsi doludur dastanlarla, bayatılarla, şerlərlə, sözlərlə. Aşığın sözlərin qızıl suyu ilə yazardılar. Amma indi aşığın sözlərin heç pəxlə suyu ilə də yazmırlar. Ay can, ay can, ay can, ha, ha! Qardaş, aşığın sinəsi doludur. Aşıq... Belə deməliyəm ki, mənə belə gəlir ki, aşığı əvvəl bir alqışlarınızla alqışlayasınız. Sizin alqışlarınız bir tillənətinə dəymir. Gözəl bir alqışlar gəlsin dənəm, gözəl alqışlar. Getirəmə. Aşığın sinəsi doludur dastanlarla, bayatılarla. Siz deyirsiniz, belə bezinə aşığın sinəsi dolub, doldurub la. Xeyr, aşıq beləsinə deyir, mənim sinəm ki doludur, bu sözlər bu dastandan sinə və sinə bizə gəlib. Mənim sinəmə dədəmdən gəlib, mənim dədəmə hardan gəlib, mənim dədəmə də dədəsinin dədəsindən gəlib. Qoy görə, mənim dədəmin dədəsinin dədəsinə hardan gəlibdir? Mənim dədəmin dədəsinin dədəsinə, onun dədəsinin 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 dədəsindən gəlibdir.
Mənim dedemin dedesinin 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 dedesine de dedemin dedesinin dedesinin dede de dedesinin dedesinin dedesine gelipti. Biz her de böyle ömrümüze qora çekeceğiz ha. Qoy yoran benim. Dede ve dedemin dedesinin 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 dede ve dedesinin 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 sinesine hardan gelip. Ona da benim dedemin dedesinin dede ve dedesinin dedesinin dede ve dedesinin dede ve dedesinin dedesinin dedesinden gelip. Onun dedesinin ki dedesinin dedesinin dede ve dedesinin dede ve dedesinin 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 dedesi vardı ki onun da dedesinin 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 sinesinden onun dedesinin dedesinin dede ve dedesinin sinesinin dedesinin sinesinden gelmişti. Koydurum buna ardan gelip. Daha dur dedesinin dede ve dedesinin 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 kabrine nur yağsın inşallah. Allah rahmet eylesin inşallah. Bildiği daha rahmet din balası, 700 lira. Harden gelip, o da harden. Allah ekber, Allah ekber. La ilahe illallah. Lan hayla ne elisin? Uşağı niye vırsın be? Bildiği daha harden gelip, onun dedesinin, dedesinin, dedesine de, dedunun dedesinin, dedesinden gelip. Onun dedesinin, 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 dedesine harden gelip. Dede ve dedesinin, dedesinin, dedesinden gelip. Onun dede ve dedesinin, dedesinin, dede ve dedesine harden gelip. Ama onun dede ve dedesinin, dedesinden gelip. Kulağısı sini merkezden gelip, ben ne bileyim harden gelip ağabey. Aha, el istedim bunu diyeyim ki, benim dedemin, dedesinin, dede ve dedesinin, dedesinin, dedesinin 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 dede ve dedesinin dedesi ki vardı ki onun da dedesinin dedesinin dede ve dedesi vardı ki onun dedesinden onun sinesinden gelmişti. Onun dedesinin dedesinin dedesi ki vardı. Ya. Onun dede ve dedesi vardı onun sinesi yokudu. Niye? O seratanı pistan tutmuştu. Ahardan gelmişti ona. Ayca. Ona gelmedi. Ben nater be geçim. Göre buna hardan gelip? Hardan gelip ona? Ona da nenesinden gelip. Aho. Ay can, ay can. Neneden de dededen yorulduk ha, ondan de. Onun nenesinin de sinesinden ki gelip sine vardı. Ay can, ay can. Ha, ay ondan... Zehrimar, onun da dedesinden gelip dedesinden hem sen de bana vardı. Börçü vardı. Bildim de o kere börçü vardı. Ali havasına döyür. İstedim bunu diyeyim ki bu sözler ki bize dede ve dededen ki onun da dedesinin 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 dede ve dedesinden gelip havasına bezine gelmeyip aşığın sinesi doludur aslanlarla bayatılarla. Ben istedim size bir bayatı diyeyim. Bayatı kalıp bayatlaşmamış çiftlenmemiş bunu sizlere okuyam. Siz de öz alkışlarınızla özü aşığı da güzel alkışlayın. Sağ olun. Ay can, ay can, ha, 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 İli sen ay can deysen ya elə bilə bezinə ay can, ay can deyir. Gəlir də ay. Anneye gəlir, qoy bir deysin sonra da. Qədə qoyun mən bunu köhləyim. Onu evdə köhləcək. Cəmaatın içində hələ onu buracaq. Onu evdə burada. Allah ölənlərizə rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah ölənlərinizə rəhmət eləsin. Allah rəhmət eləsin. Mənim dedem bunu belə şöhlərdi. Onun dedesi ama bunu belə şöhlərdi. Ama dedemin dedesinin dedesinin dedesi... Sen rəhmət din balası köy klası deyəcək. Hər zatın gedir rişəsinə. Ama şöhlə də qutar da. Gələ çıxar da sen dedem edəsin oradan deyəsən. Haradan çıxıb eşiyə köy? Bu siz, bu da bayatı. Hayat bir iz koyan masa. Ay can, ay can. Hayat bir iz koyan masa. Görürsen bazı adam olan bu ne sızuracağım haşa haşa. Gelir zindecanlığa gözünden bir eser koyanmaz. Ele bu ne sızur mal şimdi gelip bal şimdi gider.
özündən bir əsər, insan ki özündən bir əsər qoyub gedənmədi, bir yaxşılıq qoyub gedənmədi, bir hünər qoyub gedənmədi, bir əsər qoyub gedənmədi, o itin lənətinə dəyməz. Deyir, hayat bilir qoyanmasa, ömür şirin olanmasa, bir dəşətdən, bir dəşətdən. Oy can, oy can, ha, ha. Sağ olay, sağ olay. Bilirsən səndən bir şirdəşə? Sən aşıqdan istəyir şirdəşəsən. Sən heç aşığın əziz dolanmasan. Həl, aşığın ki, əyanın altında toprağı, heç aşığın başlıqları dolanmasan. Şirdəş, şirin qardaş, Həli. Hayat biriz qoyanmasa, ömür şirin olanmasa, bir daşaqdan, bir daşaqdan, nə qardaş gəlsin? Şair İsmail deyir, simkeş piriz qoyanmasa, ay can, ay can. Arvat yettisin doğanmasa, bir daş attan, bir daş üstə. Birin doğdu, altısı da sənə pişir. Birin doğa bilir hələ, altısı da yetsin. Qardaş, əz qəza, sizə belə deyim ki, qədim zamanlar belə deyirdi. Qədim zamanlar. Mənim öz nənəm. Allah rəhmət eləsin. Allah edək. Ölməyib qalır hələ, ölməyib. Allah, Allah salamət eləsin. Biz 35 qardaş, 42 bacıyıq. Tırhoş! 35 kardeş, 42 bazı! Kardeş, özü kışkırma, hele xatlı toğludun idaməsi var. Bir de sen özü özür fişar verirsen, vazi, onun nenesi doğub, sancısın sen, niye çarşısın? Onun nenesi doğub. Valla benim nenem doğandı, hiç buzul fişar çekmedi. Gördün ne durdu ya? Vah! Yaman belə ədəd. 35 qardaş. Bəli, 35 qardaş, 42 bacı. Maşallah. Nənəm elə özü deyərdi, bala, elə əlim boşa çıxardı, doğardım. Sağ ol, sağ ol. Deyir, elə gedərdim çeşmə başına. Oturardım çeşmə başında, paltar yuvardım. Durardım ayağa, əlimdə birini doğardım, durub gedərdim. Deyir, gedərdim o birisi çeşmə başına. Gedərdim orada, oturardım, qab yuvardım, durardım ayağa, əlimdə birin doğardım, durardım. Deyir, bir qədəm gedərdim, birin doğardım. İki qədəm atardım, ikisin doğardım. Üç qədəmdə üçün doğardım. Yaxsı sən nənən rejec etməyib. Deyir, hələ gedərdim, arvatlarla danışardım. Ay bacı, bacı versin, nə var, nə desən, nə var, nə sözün şəkərlə, sözü orada saxla. Ben elimde birin doğum gelin. Doğardı. Der hele benim nenem özü diyerdi. Der birin doğardım. Birin boğardım. Hele benim nenemle dedem birbiriyle küsülüydüler. Gör bunlar küsülü olmasaydı biz neçeden eydik. Ona göre öyle yeri var ki burada. Güzel analar olar ki kalıpla. Allah onlara tuğul ömrü versin. Olar ki geriple onlara Allah rahmet eylesin. Qalan nənələrin iftiharına, anaların, ataların iftiharına, ağsaqqal ağbirsələrin iftiharına güzəl almışlar, güzəl almışlar. Ay can, ay can, aşıq. Aşıq xan. Bəli. Elə 35 bacı, 72 qardaş, hamımız da aşıqsız da, maşallah, salan siz da. Vallahi aşıqlarım mənəm, o bizlər gəşqardılar. Əksərən kərəşdə kəşqardıq elərlər. Can ki eşkə alışmadı. Bəzi adamlar durəsiz uğrayacaq. Nə eşki bilər, nə məhəbbət bilər, nə səfa, nə səmimiyyət. Elə durəsiz uğrayacaq. O da mal kimi gəlib, mal kimi gedər. Deyil, can ki eşkə alışmadı. Bir küsən ki barışmadı. Bir daş atda, bir daş üstə. Ay can! Thank you.
yaşattım bir aşkta. Bir süfre ki konağı yok, bir gözel ki yanağı yok, bir taş atta, bir taş üstte. Sağ ol aşkım, sağ ol. Beytün məni tikam verdi. Bu beyt məni tikam verdi. Onu sən məndən güləşəcəksən, qardaş. Şair sözün yazanmasa, yazanmasa, barmaq, bırnın qazanmasa, bu nədir? Bir daş atda, bir daş üstə. Barmaq da gələ bir, bırnın əlindən tutayay o. Deyir ki, burası da gözəl qulaqas. Görsən bir nəfər bir nəfərə salam verir, bir nəfərlə dostluq edir. Yaman sözdür ha bu, buna qulaq asmalı sözdür. Onun moqiyyətindən ötür, onun pılından ötür. Görsən heç yazıq kasıbı sayan yoxdur. Yazıq kasıbın nöyrəsinə dolanan yoxdur, qapısını döyən yoxdur. Görürsən amma dövlətdini hər kim görür, iki qət əylir. Allah salam əleyküm, kevinə varın, sənin gözü uyayım, sənin başıma dönüm. Onu zəhlərlə, ona zəng açarla, onu yoxlarla, onun kefin soruşarla, onun vəzin soruşarla, ona tez-tez salam verərlər. Bu faydası yoxdur. Maqamdan ötür birinin görsən, maqamından ötür birinin pılından ötür. Allah görsətməsin birinin namusundan ötür tərəfə salam verir. Deyir bir salam ki təxtdən ötür. Deyir bir salam ki təxtdən ötür. Bir namaz. Bir namaz ki xəxtdən ötür, özünə qılmır ki xəlxə qılır, qoy görsün bu namaz qılır. Bir salam ki təxtdən ötür, bir namaz ki xəxtdən ötür, bir daş atda, bir daş üstə. Ayca! Aşığın da tövbəsini qəbul eləyərsiniz.
Ay aşığın tövbəsi qəbul elədir. Bəli, aşıq. Vədir tıxarda gözəl bir alqışla. Aşıq səfadir, aşıq güldir. Sağ olun. Məhəbbət də aşıq, sağ olun. İsmail əmi, sənin 5 dəqiqə vaxtı olalım, qardaş. Salam əleyküm. Aşıq, necəsən? Yaqub məlim, görün nətərsən? Çox sağ olun, çox var olun. Toyun nətərdir, mağarın nətərdir, özün nətərsən? Var olasın. Ne var, ne var, ne oğlum? Allah sənə razı olsun. Salam, çiçəvin əvvəlin, nətərsən, ne var, özün nətərsən? Tərlər nətərdir, tərlərin fırlanır, özün tər, tər, nətər, tərsən? Tər. Ay, tərsən. Aşıq ayrı aləmdir, aşıq. Sən nətərsən? Sağ olun, aşıq. Yaman. Hünərbəndidir, ha, yaman, mən tamam toylarımda bu orçeti bu salar. Maşallah. Orçet, bunun əlinin əsasıdır. Yaman orçet salar. Ama günlərin bir günündə mənim başıma bir oyun gəlib, bunu sizin tərifləyəm sizə. Günlərin bir günündə, Şah Abbasın dürbünündə, çox getdi, ara, o tərəfli getdi, gələk bir tərəfli. Günlərin bir günündə, axı mən çoxlu toylara gedərəm, tamam nə mənə yuxarı toy var, qardaş, mənə apar Allah. Eynalıdan üstə, hə, naş. Eynalıdan üstə toylar mənəm, bəli. Qarışıq toylar. Tamam qarışıq, lozuq, tamam qarışıq toylar mən gedərəm. Ay, tamam qarışıq, yəni girirəm içəriyə qarışıq düşür, hamamını vırar. Aşığın özdə yayıncıldı, hər kimin toyuna da gedib, iki ay sonra boşanıblar. Ya da ölübdü, Amaş İsmail, mən şahidim. Sənin toyların yaxşı olur, ömürmüşlə burnun əyilmişdi. Qardaş, xulasa, nə baş izi dimdihləyim ki, belə deyiləm dimdihləyim. Günlərin bir günü məni çağırırlar Tehrana. Mən çox Tehrana gedibsən. Kərəşdə mənim tanıyanım var, gedəndə ora yaxşı da olandı, dərdivə deyər, get qonaq. Kimdir o? O harada olur? Kərəşə. Kərəşə. Kərəşə girmirik. Yaxşı. Kərəşə girən yerdə sol əldə plakisi. Kərəşə girən yerdə girdiq ha kərəşə. Sol əldə plakisi. Kərəşə girdiq sol əl plakisi. Azadrahı Qəzvin. Azadrahı Qəzvini gəldik. Varid olduq, giririk. İstəyirik, gələk, giriq. Otobana qutulduq. Giririk ki, elə kərəci girir. Girəndə burada. Sən də giribsən. Şəhərə xulasa vurududan giririk, xırışdan çıxırıq eşiyə. Bəli. Plakisi. Mən Tehranda, mən özüm axı elə Tehran uşağıyam. Tehran arası? Bəsə, naf Tehranam mən. Naf, hara? Bala şəhər. Naf, hara? Naf, naf, naf yalnız göbək də, göbək, naf, naf hara olur, göbək də. Mən bəsə naf Tehranam, o yaman da o elə əvvəlindən elə o yuxarılarda böyümüşəm. Haradı məhəllə? O Balay şəhər, Balay şəhər. Gələ Həsən xan. Gələ Həsən xan. Gedirsən Şəhriyarda, Şəhriyara qalmış o. Mən o girən yerdən deyəm, har? O girmirsən. Tehrana girən yerdə har? Oradan girsən çıxanmasan dayı. Niyə? O ora girməlidir. Orada girsən dayı çıxan. O xulasa bedirəm, ağam məni Tehranda bir dənə o Balay şəhərdə doğrudan deyirəm bunu, məni bir toya çağırdılar. Toya? Girdim içəriyə. İnsafı çox. Ağır səngin toyu. Ağır səngin idi, amma qarışıqdır. Bu doğrudan qarışıqdır. Qarışıqdır, hamıda hicab ruayət, insafən. Məsələ hicab orada həl şudadır, insafən. Çox ruayət yanı puşidəcəyəm buradanıdır. Əvvəldə mən balabansı buradan girdim içəri, əvvəldə gözümə cuş düşdü mənim. Oh, bax, çox baxmaqdan da aşıq, hə? O baxış, baba, elə həyyə hara baxmayaydım, elə həyyər olardan idi da. Qardaş, girdim mən içəriyə, gördüm ədə, orada necə bir... Ara qarışıb, məhzəb iti belə məlum dər, kimin, kim, kimədir? Xulasa gördüm o belə hamı vəsətdə. Hələ dedim, bunlar nə edədir? Bir gedə vardı ki, o da belə belə edirdi. Onun əvvəldə bir dənə peysərinə xidmət elədim. Dedim, ədə sənin yeri otu, xəcalətsə, mərdanəkini zili sual aparma. Dedə deyib, buru, buru, buru. Dedim, merif. Merim, merim. Gəldim ama, başladım çalmağa dedilər, hünərmən gəlib. Çal, aşıq çal. Başladım çalmağa. Ay, çay, bir də bu dağlardan gələydim, balansın, dırı, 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 dırı.
Aşık da, aşık da bəh piyano vurar ha. Ha, ya, o piyano deyir, ya, o sazdır. O arada çaldım gördüm, düşmanı sayan yoktu. Niye? Düşmanın yüzüme bakan yoktu, öyle vesette ama vıy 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 belirli. Dedim öyle, bizi neye çağırmışsınız bura? Bayatı dedim, gördüm ya, bayatını da öyle bir alınmadı. Kulası gördüm o taraftan bir tane hanım geldi. Hanım da hanım erbəc açmışdı erbəcler. Bilmirəm bu tasadüf eləmiş nəzir ki tamam erbəcləri bunu açmışdı. Tasadüf eləmişdi siz. Tamam erbəcləri açmışdı. Geldi qabağa süzülə süzülə geldi mənə dedi salam aşık. Salam aşık. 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 Dedim aşık. E de ben aşığım. Dedi, selam aşık. Çetere dedi, zare hobi, çetere hobi. Hore çetere. Hore çetere. Hobi. Kurban iş beş ses bana. Kulasa. Bana dedi, aşık. Geç bir tane o, geldi dedi bana, ürep oku bir tane. Ürep? Geç bir tane o kız olacak. E de sen de benim balabansım ol. Geç bir tane o kız ol gel. Koy Ruhsar'ı. Ezillen ezillen ha. Ruhsar'ı götürüm örtüm. Ne de Ruhsar'ı götüre Ruhsar'ı yok. De soyunca soyunca. Elbette o mecliste öyle Ruhsar'ların da öyle cirayesi olmaz. Ay can ay can ha ha soyunca. Hadi benim xatça nenem okşadı. Ne neyim rahmet deyim balası. Hadi o kız da gözümle düştü. Mocudu budur da neyim. Gel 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 dene bir tane ürep oku. سلام عاشق عاشق میتونی واسه من یه دونه رپ اجرا کنی انا چت گویری چت گویری سن دیسه رحمت دیم بالا اگه وانتا به آغز اوتور اصل بود دوداغ او قسل کن الهمشتی بلیدی بو از دوداغ آغز görüşürdü خالص دوداغ بولار دا اسمش دربجلر E ben fezim fezim ölüm. O tesadüf olsa onun sinesinde süfeti neyse de olmaz. Öyle, böyle cireha maşının şişesine öyle dodak koymaz ona bir şey olsun. Bebele dodak vardı bana bak. Öyle o da sine besine gelip de. O sine besine gelip de. Kulası ağa geldi bana dedi bir tane ürep oku. Ürep? Ben dedim kulay kulay ben Allah minal. Ben dedim ben değil ürehten oku. Dedim öyle ben bir böğrehten okumuram şu ürehten okuram da. Dedi ede Ürep, o zirzeminileri var. Ürep, he. Orada bir gede vardı, başı böyle gede vardı. Onu çağırdım dedim, hadi gede. Gede, gel Asabiyay. Gede geldi. Ha? Gede geldi, bana dedi, dedim, hani ürepçi dedi, hani tufaz eşin istemiyor. Dedim, hani yürü, yürü. Bunun basarı mübarekinden bir tane tepi, peyseri mübarekinden bir şille dedim, hani yürü. Sana ben bir dakikada 90 tane yumruk vururam, saniye çıkar tane yarım. Böyle bir şey. Dedim ben yeri. Geldi dedim okuyarım, dedim kimle okuyum, çemcet verem kimende, çemcet ver, toy dolandırırım, eldaram, eldar. Aşık bana dedi o cededen oku. Kimle? O zirzemini cede. Zirzemini okuyanlar? O ne bana o hanende var ha, tumanı böyle düşer buradan böyle o. Kimdi o? O tetelli dedi, ne derler bir tetelli, tetelli, tütüllüdü, tetelli dedi, ne dedi? O da şalvar böyle. Tetelli. O yani hemen de şalvar. Ana Teyran'da moddu denem be. Nece? Şalvar buradan böyle buradan düşer, daldan da yansakın, yarısı eşitli olan. Bu moddu. Teyran moddu. Bu yansak yani eşitli olmasa derler bu gilas döver. Bu oğlanlardan moddu. Bir ol ağa. Ne ben okudum. Okuyarım. E de şalvarı verdim aşağı. Elbette aşık aşağıdan möhkem giyiler. Evet, evet. Dedim ben de bana bir tane isli yer alma getireyim. İsli yer almanı neydi? O isli yer almanı koydum ağzıma. Ki ağzımdan sanı bulara diyem de ne bilin lah. Ürep ile ağzından ne çıkır diyeceksen. Ağa şalvarı verdim aşağı. İsli yer almanı attım ağzıma. Başladım hadi ince teyroni yemiş her iki. Hadi beni beni beni. Onu da çıkartıyorum, her zaman bir yarım tane mol çıvırıyorum yan sağınında. Zaten demedi, ince teyreni yemiş yani ki derim de behre bittim. Hadi gördüm tuttu, sen ölmeyesen. Hamı dedi, ha tuttu sen ölmeyesen, gördüm tuttu tubanın. Hamısın verdim aşağı. Hamısın verdim aşağı dedim, hadi ince teyreni bittim. Hadi tuttu, her zatı verdim aşağı. Ondan sonra gördüm el, sen ölmesen benim peyserimden bir şille geldi. Söndüm gördüm yeke bir gedendim.
Dedi, çekar. Çekar ne ben? Dedi, çevez. Çevez? Enseyi. Dedim, çeçeği. Çeçeği? Dedi, enseyi. Dedim, çeçeği. Aşkı, danışırdız orada. Nerede Farsın, benim Farsın fulldu, fulldu. Dedi, enseyi, dedim, çeçeği, dedi, ince, dedim, vesaire. Dedim, vesaire. Çeçeği teşkilatlara, vesaire. Dedi, çelçe. Çelçe? Evet, dedim, çekeri çetirte. Yani diğer diyanı mesela niye, ne oldu? O çetirte. Dedim, beni çetirtettir mi bebe? Fazaya danışırlar. Dedim, beni kholet çetirtti. Dedim, kholet çetirtti. O beni kholet çetirtti, beni bir çetirtti. Dedim, beni çetirtti. Dedim, yeri bu çöpüyor. Bir çöpüyor, dedi yeri. Dedim, beni yeri. Aşır, Çinliydiler ola. Edenle Çin'i Fars'ın var. Sen Çin'i danışsan diyorum çünkü Çinliydiler. Fars'ın gelizdi. Aşık ne dediniz be orada? Kulasa, çok gelizdi, ben deyime Çin'i. Ben bir nefes geldi tercüme edip işte dedim. Bu nefes değil, lütfen akı. O adım da hanımsı yanında özüm ölüm o menden de lüt. Hanımsı yanında buradan ceynip. Dedim de Türksün dedim, dedim ben buna tercüme de. Dedim ben be koçayım. Onun çeçeti ya da su çeçeti çeçeti. Dedi de. Dedi be, bak diyorum, nesil olup be? Senin hanımın dedi, bu gilastı. Dedim, eden nesil olur, sizin için gilas olur, bizim kime gilas olur? Sen ölmüyorsan, belene sen her zat gelir aşağıya. Aşık mücür misafiretlerde penzilaya giyinir. Ali. Hele giyinir. Kulasa, andalallah, kulasa, isi yer almanı koydum ağzıma. Bunları ağzımdan çanı dedim. Dedim, ede gince teyranı dedi. Dedi, gince teyranı dedi. Dedi, gince teyranı dedi. Dedi, aa, kulasa toya soyduk bize bir köte. Vurdular saldırır eşi. İstedim bunu, tumanı çehdi, üste geldik. Sizden görüm senin de başıma böyle bir koydun. Yok aşk, benim başıma. Değil ah, İsra'cın İsmail Bakkal'da vurupla bile o. Yok, ben de edem aşk. Toyda değil vurupla. O bırnu ayrısı ben hemen edem. Oo, geçen haftaydı aşk. Geçen hafta vurupla. Geçen hafta toyda vurupla. Yalnız sen köte yemeyip sen. Niye, yemişsin. Dali sen hatta yok. Olmaz adam toya gede köte yemeyen. Toyda kan düşmese toy olmaz. Toy düşü kan düşe. Kulası ağa kardeş, kesen hemen bir tane saldırır. Tehran'ı demedin aşk. Aşık Tehran'ı demedin. Tehran kardeş deryadır. Size hemen bir tane tavsiye edeceğim. Tehran deryadır. Hamıza deyirəm, Tehran deryadır. Tehran'a gittiniz. Bu sözü hətmən yadınızdan çıxartmayın. Tehran deryadır. Tehran'a gittiniz. Mayo ile hula yadınızdan çıxmaz. Tuyub da para bilərsiniz. Kardeş, kesen hemen bir saldırır. Ece bunları tərif edin. Maşallah, aşık, maşallah. Sırılmışam, kazanmışam, müftesine deyir, ha. Maşallah. Sırılmışam, fiyuzlarım. O balabansıyı da pulum vermemişsin, ha, dünən. Mənə zəhv etmişdi ki, aşık mənim pulumu kəsib. Bacı oğlumun sağlığına. Bacı oğlumun sağlığına. Aşık, üç dənə mən deyib gedə bilərəm. Bəli. Dərbi Əfrat sağlığına. Dərbi Əfrat sağlığına. Doğu Mahtal sağlığına. Doğu Mahtal sağlığına. O kadar doğu verir. Mahtal. Mahtal. Derbi Afra. Kolbe sağlığına. Derbi Efrat. Kolbe sağlığına. The best. Sağ ol Anaş İsmail. İsmail'in nekuvarının sağlığına. O İsmail'in nekuvarının sağlığına. Sen sağlık vermede, sen sağlık verende vesette vehve verirsen müşkül icat olur. Dilim silindi tutulur ya. İsmail'in her zadının sağlığına. İsmail'in her zadının sağlığına. O nefesleri sehbet eden he. Filmberdar sağlığına. Filmberdarın sağlığına. Orkest sağlığına. Orkest sağlığına. Orketi çalanın sağlığına. Orkest çalan sağlığına. Gel gara git. Ondan sonra arz edeyim hizmeti var ki o halde bu el bu redifte oturanların sağlığına. Hamızın sağlığına. O redifte oturanların sağlığına. O redifte sağlığına. Hamızın. Vəsətdəçilər çox koy bunlara bir 5000'li çıxın. Bunların vəsətdəçilərin sağlığına.
Hamısın sağ ol Azay. Üstəkilərin sağlığına! Aşıq, biləsə çox şərli. Onları ver mənə. Üstəkilərin sağlığına. Sən saxlamayacaqsan ki, onları mənə verir. Ver mənə. Sən də verməli, sağ ol. Sağ ol, Allahsın. Qolu bağlılar sağlığına. Qolu bağlılar sağlığına. Ağlama, babam. Qol açıqlar sağlığına. Qol açıqlar sağlığına. Qıç açıqlar sağlığına. Ay can, ay can, qıç açıqlar sağlığına. O zat açıqlar sağlığına. O da zatlar açıqlar sağlığına. O Erzin'in yaddan çıkanların sağlığına. Allah yaddan çıkanların sağlığına. Aşık bu zirik. Yaddan çıkanların sağlığına. Yaddan çıkanlar sağlığına. Tamam o zahmetkeş. O zahmet şehrimize zahmet çeken o kişiler ki var. Ha biz bir tane yere zibil atmakla onların belleri eğilir. Onların sağlığına. Tamam zahmetkeş, zibil atarıq yerden, eğilerek zibil atarıq yerden götürende, onların eğilende... Tebriz'de güzel adres verenler sağlığına. Tebriz'de güzeller adres verer, eğilende yere adresin zahmet çeker. Sağlığına! Bir tane, sana bir tane de hatıra diyeceğim. Bu da yaman hatıradı. Yatta o Antalya'ya gelirsen bayramda, benden eşitsen bayramda geçmeyin Antalya'ya. Orayla terbizdi. Bizim mahallenin köyçüsü var, o da gel. Özüm el bir tane hanım döhtür var, Yaman hanım döhtür yazık gelir burada, öyle bir yere gelir. Fidel, ben öyle vakit gittim ki İranlı olmasın, orada rahat olan deyiş. Der gittim. Kap kuşelerde bir yer taptım dedim koy burada bir rahat üzüm. Der bir şize vurdum. Çıkan deşeye gördüm mahallemizin köyçüsü. Sevel kukhap döktü. Hazır dedi. Hazır çok ahmet. Ne böyle lazım olsa hizmet izliyor. O İstanbul'u o Antalya'nı tebriz eleyenlerin sağlığına. İstanbul'dan Antalya'dan gitti. Kalkalım döktür sizce burada aşağıda geldi. Göğsü geldi girdi onun. Oradan çıkanla sana dedi selam kalkalım döktür onun sağlığına. Tamam zahmet çişanın ilu intizami. Sağlığına. Zahmet çişanın ilu intizami. Sağlığına. İdari İrşad taşlar zahmet çeşirler. Sağlığına. Geçti İrşad. Hadi geçti yok. Ey İdari İrşad. İdari mühterem İrşad. Tamam şehrimizin mesullarını. Ne? Ne giydim? Sağ. Beş yüzlüğüz yoktu bir tane. Cemaat razıdır, ne terim? Ah, çocuğum minni, oğlanın da sağlığına. Sağ olun. Allah mehsulları bize çok gülmesin, hamur razıdır mehsullarımızdan. O insafen güzel, bunu o sağlığı veririm, o aziz insafen şehdarı yaman yedi, şehdar dişleyenlerin hamısının sağlığına. Şehdar da... Güzel yedi, şehdar insafen yemeli yedi. Şehdar, şehdarın yemeli yerinden şehdara sağlığına. Onu, o mühendisler ki, o bak bir böyle emni terin oturbanı dünya, oturban pastaranın sağlığına. Oranın sağlığına, and olalım. Emniterini otoban pastaran saf sağlığına. O mesulların ki bir tane otoban vururlar, sonra görürler olmadı, sökürler bir de vururlar. Sonra görürler olmadı, onu bir de sökürler ama bu müfke puldur, onların sağlığına. Sağ. Mesulün için sökürler, koşurlar, sökürler, koşurlar, yine sökürler, koşurlar, yine sökürler, koşurlar. Onlar ki şehri bilgedadı. İnsafen yetişirlerse da o onların sağlığına. Hayırların sağlığına. Zatların hayırlere sağlığına. Onlar ki teze özleri tok yatırlar, hemsayanı koymurlar acıyasın. Onların sağlığına. Onların sağlığına. Onlar ki tok yatırlar, hemsaya da acıyatır onların sağlığına. Bereç dedi. Olar ki çok acı. Bunu
məxsus dedeler, neneler sağlığını, ağasakçılar sağlığını. Ata analar sağlığı. O pulları ve mənə sabah çəkin var mənim. Cibivə doldurmuş, o buna yetişir, bunlar da mənə yetişir. Bunu o şəhər, der bir dənə gözəl şəhərə, gözəl şəhrivən lazımdır. O gözəl şəhrivəndir ki, o belə qanır va, belə maşın dəyir. Gədim zaman yadında maşın bir-birinə dəyərdi, cəmaat çərdi bir-birini döyərdi. Əsl zahiliyyətsən, nəyə vurursan onu, maşın da dəyib da, canın sağ olsun. O insanlar ki, şəhrimizin başını ucaldırlar, şəhrimizə iftihar yaraldırlar, şəhrimizdə həva peyma gətirirlər, bilmirəm ki, yesələ də ürzəli yeyirlər, ondan sonra yeməsələ də yemirlər, qəşək işirlər, belə o məsulların sağlığına ki, cəmaatın ürəyinin şadlığını istirlər, o cəmaat, o şəhrivəndilər ki, şəhrin gözəlliyini istirlər, gözəl saxtımanlar dikirlər, gözəl pasajlar dikirlər, sərmaya quzadıq elini onların sağlığına, bunları da bir əl çalın vaqiyəm. Sərmaya quzaranı məmləkəti rüşvənə mixorən, hamısı qəşəncəm sağlıqlarına. Bunu da istəyirəm, bir dənə İstanbul oxuyacaqsən, bacı olmadan mən dans eləyəcək. Bunu da şəhrimizin gözəl timi, Tirektör Sazır'ın sağlığına! بازار ماهی تبریز تقدیم می کند. بازار ماهدان بالغی آلن سفرزا لذتی تازشتن قطن نه بالغ استسم بو بازار دوار سچرف بو آدرس نه سیزا انتظار سیزا انتظار بالغن بازاری بردادی بردادی آیا چچلیکتن رنج آپارسان؟ آیا چرچینلیکتن رنج آپارسان؟ آیا آرخلیکتن قیرلیسان یا کهلیکتن زیرلیسان؟ پشتوشسه هیچ قصه یمه. دکتر عزیمه دلیلی، دکتر آتوسا هومافر، دکتر کیوان جاویدنیا، کاشت مو به روش AFUE برای اولین بار در ایران توسط متخصصین پوست مو زیبایی، برطرف کردن چین و چروک، برطرف کردن موهای زائد صورت و بدن، درمان انواع بیماری های پوستی، انواع جراحی پوست، لیفت صورت و بدن، 100% قابل رشد، اسکار رایگان برای مراجعین شهرستانی. با مجوز رسمی از وزارت بهداشت و درمان، درمانگاه تخصصی مو و پوست فائق، تبریز، رشدیه، بلوار گلدیز، پشت پمپ بنزین، نبش خیابان سعدی. با ما تماس بگیرید. و اینک فاز اول پروژه بی‌نظیر پارک آبی هلیا در تبریز، شهر اولین ها. با افتتاح تالار و رستوران سنتی هلیا در تبریز آغاز به کار کرد. با ظرفیت بیش از 600 نفر، کیلومتر 5 جاده تهران تبریز روبروی پمپ بنزین کندرود. تلفن تماس 041-36-30-20. مجتمع تجاری تفریحی پارک آبی هلیا. نگاه را به خاطر بسپار در بیکرانی از طرح و رنگ و طبیعتی که پیش روی توست، در قابی از جنس آذرفرش. اوج هنر طراحان ایران زمین در فروشگاه آذرفرش، تبریز، خیابان امام خمینی، چهار راه شهید بهشتی، منصور سابق، روبروی مسجد حاج احمد. Pullar yığ, pullar yığ, sabah səkimiz. Hədə, hədə, pul ötür, ey, gəl. Şəbbi, şəbbi.
Maxta gəldi, Maxta. Əllərin səs. Seni düşündüm durdum, hatıralarla kavundum durdum. Dün gece seni düşündüm durdum, hatıralarla kavundum durdum. Seni yaşadım, seni vazgeçilmezsin. Seni ararım, seni yaşarım. Sen benim için vazgeçilmezsin. Aşığım sana, doyamıyorum. Ne de güzelsin, bakamıyorum. Seni sevmeye kıyamıyorum. Bu ne büyük aşk, anlamıyorum. Hep beraber. Aşığım sana, doyamıyorum. Ne de güzelsin, bakamıyorum. Seni sevmeye kıyamıyorum. Bu ne büyük aşk, anlamıyorum. Ellerin ses eller. Sel olsa yollar, kan olsa yaşlar, sensiz soframda taş olsa aşlar. Sel olsa yollar, kan olsa yaşlar, sensiz soframda taş olsa aşlar. Yemin ederim seni severim. Sen benim için vazgeçilmezsin. Yemin ederim seni severim. Sen benim için vazgeçilmezsin. Hep beraber. Aşığım sana, ne de güzelsin, bakamıyorum. Seni sevmeye kıyamıyorum. Bu ne büyük aşk, anlamıyorum. Aşığım sana, doyamıyorum. Ne de güzelsin, bakamıyorum. Seni sevmeye, sevmeye kıyamıyorum. Bu ne büyük aşk, bu ne büyük aşk.
səhv başıma, səhv başıma. Allah rahmet eylesin. Kardeş haradasın? Allah rahmet eylesin. Haradasın? Almaşsın aldı yolları. Kardeş ya bana bir tarif de. Bana bir tarif de baba. Aşıksın, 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 aşık yine bir çıkar. Gözler yalan söylemez, gözler yalan söylemez. Aşıksın, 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 aşıksın.
aşıksın. Olmadı sakla. Helal bir şam yemeyeyim. Olmadı. Ritm bak bir ritm. Piçeliğim bu da Tehran hanendesidir. Yaksı. Anı hammasına hepsini silahmadık. Öz dilinizde mi hepsiniyim? Aşıksın. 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 Sen aşıksın. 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 Sen aşıksın arkadaş. Haydi lin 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 yar. Haydi lin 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 leylim yar. Haydi lin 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 yar. Haydi lin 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 leylim yar. Senin gülsün sayende içim huzurla dolsun. Kaderimde yazan aşk sonunda beni bulsun. Hoş geldin yar yüreğime. Hadi hadi yaşasın aşklar. Ben ben ben. Haydi li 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 yar. Haydi li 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 yar. Haydi li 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 yar. Haydi li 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 yar. Yüzün gülsün sayende içim huzurla dolsun. Kaderimde yazan aşk sonunda beni bulsun. Hoş geldin yar yüreğime. Bir dəfə deyin səkinə day qızın aynarda. Hadi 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 hadi. Güzel, kutulukti. Yaşayasın. Elleri darmasın. Bu pullardan muvazi var. Bu pulları da töküp dağıtmayın. Bir tane 10.000-25.000 hazineye tolu dedi. Bunları niye azizsiz dağıtın? Ellerin ağrımasın. Çok sağ ol. Burada elleri zarımasın. O ahir ahenci çok söylüyorum. O bilirsen hansı ahencidir ha? Deyir sövgülüm çıkıptı üç mertebeye.
Sözcülüm çıxıbdır üç mərtəbəyə, hərdən bızın qutur atır həyətə. Görən aludədir bu şəsafətə. Görən aludədir bu şəsafətə. Minətçim yoluna əhmişəm çahi. Neydirəm mən bu qəmi, qüssəni ahi. Bu sözler yamaz olar terbizin o asıl sözlerinden. İnşallah aşkım, ola da gelen ben halde dans etsin sizin gibi yaşayasın. Mən sizin şermendəsinizden çıxacağım ay Reyhanı, ikiz de buradan suç tutmamış getmeyeceksiniz. Mənim ölümün üstündən geçersiniz, kesin suç tutun sonra. Sağ olun, çok var olun, cezaz xeyra qalsın. Mersi. Ayrıca pul da ki sonra verəcəm. Çok memnun, yaşayasın. Sağ olasın kardeş, sağ olun. Sağ olun, sabaha çəkim var ona göre. Ha pul vururam, şanınızda rəqəmi verəsiniz, dığırradaram hesabıza. Kardeş, onun bir şan vereydin, pis işli bir pıl vereydin, ah sen hava ağzından buzur. Aşık da. 300 yerim, 300 yedeceğiz. Selamun aleyküm. Selamun aleyküm. Selamun aleyküm. Selamun aleyküm. Şef Ahval, yarısız. Bəli. Amaş İsmail. Salam. Bilərsən. Salam. Salam. Ebe bu, çətmədi yoxşur ax. Çətxuda deyir ki, çətxuda deyir. Çətxudanın doğulu qərdəşidir. Bu çətxudadan 20 dəqiqə bevaq olub. 20 dəqiqə çox qalmaq nənənin qarında gör nə qədər hikməti var. 20 dəqiqə çox qalıb, göyüdür olub, püzüşküdür. O nə mənədir, Kətxuda? 20 dəqiqə izafə nənənin qarnında qalmağın hikməti nə var? Yox, cəhələ, o 20 dəqiqə lap izafə qalmayıb, yoxsa onda hambal olardı. Kim? O Kətxuda. O tez olub. Yəni üst-üstə bunlar əski adamdır. Niyə? Bax, bir... Döyüdür o adamların qiyafələrinin üzü bitirdə belə... Beylolar, bunlar əsiyə adam olanlar. Mən də eşit, mən də qulaq üçün açarım. Niyə qəzavət edirsən, rəhmət edin. Əsiyə adam deyir bu, mən burada cəbbi tutdum, nəminə pılım vardı, xəşlədim, sən götürdün cəbişdanı bu. Sabaha çəkim var mənimi. Zat deyim, mənim bu uşağım var, qıçınlı uşaq. Əzgəz, o elə insan adam bir qram pul almaz. Qıçınlı uşaqdır, nə xoşdur, gətirib görür, baxsın deyir. Gətir deyir, gətir, baxsın. Salam eləşim, Halim ne tertibi? Memnun, ahvalınız. Şovun ahvalı. Ahvalınız necə? Halim ne? Kardeş, ben... Ağlan fakat ses haziyet edin. Ses yoksun, hem benim uşağım var. Bitkinlidir. Çörpədi. Çörpədi. Pılı yoktu üzde. Pılı yoktu. Onu getirim senin başına. Pılı yoktu, biçarenin pılı yoktu. Onu orada yeşildi, ne? Ne hoş değil. He, onu... Xəstədir da. Xəstədir, xəstədir. Çox xəstəxanalar aparmışam, amma cavab alamamışam. Deyir eləm, sən yaxşı adamsan. Deyir eləm, pıl da almışsan. Geç, geç. Xeyr, ağa. Kullan pıl almasan. Məriz mühümmüdür, məriz mühümmüdür. Bəs pıl almasan. Feylən xeyr. O, şuvat da. Tamam, ne eləm, başım. Ay, hambal. Hadi, çay boy yerəcəm, qodğu götü. Amaş İsmail. Ay, götür, şəhərləndə daha. Ya siz burada bizi riayət edin, ya mən mətəbbi kullan. Buradan intiqal verim, gedim ayrı. Sizin mətəbbi zıqqılı deyil, səri intiqal tapar, siz intiqal tapar. Yeri, yeri. Yeri, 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 yeri. Ara, neysan yükün vırıbla sənə, o qoy kənəri, özür, onu özür niyə eləyirsən, axı? Elə canım. Bu da bağımının formu var, bu da bayit eləsən, özür gedər deməsin, öyle. Amaç İsmail, o mərizdir. Amaç, uşaq mərizdir. Məşmal, məriz də olur, otur eləmə. Ada suzarı topdu. Ada axır da yaxşı min axır uşaq. Yaxşı min axır, süzür. Mən ömrümdə döhtür bir dənə yaxından döhtür görmə. Gəlin bir dənə selif salaq Instagram'a. Ara? Instagram selif. Həmin əlay yuhuyuy. Ağam. Hamı, hamı gülsün, hamı gülsün. Hamı çirir, hamı eləmə. Hamız çirir. Yer var da, hara çirir ağabey. Hamız çirir birbirinizin. Həzə var da, hara çiririk. Həmin əlan yox, oyun. Qardaş, mənim burnum görsən, sən. Ədə, sağla görürüm. Bunun üstünü işləyəcəyəm, tok eləyəcəyəm, hamı ya. Tangola ver, tangola ver, tangola. Tangol, tangol, tangol da varsa. O nesnegra, tangol elə, tangol elə. Ağasal, ağasal, uşaq öldü. Ala bak, zırt. Uşaq öldü bak. Ya. Maşallah, maşallah. Maşallah, döyüdür. Bəli də bu. Tabi maşallah da rədd olub bu, indi o üstündədir. Maşallah. Bu neçə günlükdür? Bu 40 günlük. 40 günlük. Ərz eləyim xidmətimə ki, aşıq. Nədir? 40 günlük uşağı lastikləyib eləməyin, lastik cavab verməsin. Nə eləyin ya? Beldən aşağı izüqam eləyin. Özü də oğlan uşağıdır, noqreyə izüqam bəhiyyər aşar. Ağa götürün. Bunu mən bir seri qırtəlis elədim, süzdü. Qırtəlis sür deməz. Peykinə verəcəksən, o izqom yapışdıramıyor ki. Bunu qardaş götürəcəksiniz. Yapış. Götür, saxlayın ha fəqət. Bunun əli yerisi yoxdur. Çətin. Bunun bir dənə, bunun bir dənə qırpı vardı. Onu da mən götürəndə qırıldı qaldı əlimdə qardaş.
El eleyin buna, asip yemesin. Bunu götürün. Yapışın da. Yapışın. Hara, hara demedik çiziyi şeçen elə. Hadi be sen nasılı koşu niye eleysen? Hadi işleyen sen, sen yapışaksan. Ağa yapışın. Götürün gene. Kıçırın kolunla. Zähmet ölçüdü de. Ağa. Hadi sağla. Bu hem sen hem özü uçurursan hem uşağı. Bu el işi değil. Ben buna zähmet çekmişim. Bundan bir tane numune vurmuşam. Bu yaxçı olsa bunu tolu edem buha getireceğim. Bunu götürmek olmaz. El işi değil. Liftir açısız. Ağa. Götürün koyalım. İsmail deysen kiralta ha. İnşallah ayende de. Da indi. Ağa bunu üç şumara say. Bir. Edeb bunu. Ağa ged o alem. Sağlanıyorum bunu fişara saldı. Şalvar zırıldı. Yok sana şalvar zırıldı. Şalvar olmasa ya, gözü zırlardı. Sağ ged o tarafa. Bir. İki. Koza üç. Aa maşallah. Kulumuz da olsaydısın. Hey. Kozamına iletsin. Aşık. Hara, hara, təviz roğan da hər ki girib sən çalıya. Hədə yağ əvəzləmirik ki. Gedirsən, gilirsən çalıya. Yağın əvəzlirik. Qoza eləs. Maşallah balama, maşallah öküz balama. Maşallah mal balama. Aşıq, bu neçə günlükdür? Hə? Neçə günlükdür? Valla gün olmuyor. Ben 39-40 qalı, 40 günlükdür, 40 günlük. Abamının sibili var ax. Bunun sibilləri şiiridir, töküləcək. Düz deyir, şiirisi bile el vurmayayım, belə ayrı çıxar. Köçülər əvvəldən çıxarlar, həm mən bu? Aşıq. Nədir? Buna nənə sütü veribsiz, ya quru süt? Süsülükdür bir dəqiqəcə. Sana. Çox güzəş deyirəm, bunun nənəsinin sütü qət olubdur. Hətmən qəbzin pərdaxt eləməyibsiz. Qəbzi pərdaxt eləməyibsiz. Hədə nə qəbzi, abi yarı deyir. Biz ki, əlhəmdülillah, qəbzi pərdaxt eləməyəndə bir moğa ərzat gətdi. Qardaş, bax, bizim bir tane evde ineğimiz var. Aha. O ineğin nenesinin sütü çiket oldu. İneğin döşünden bir tane müstakim şilan kısaydı bunun ağzına. Aha. Allah, bir gün sonra gördüm ki geldim ineğin için fılgı sorup ineğden kalıp bir tane kabık. Her verdiye bir ineğ. Her bir gruptan bir ineğ sorar bu. Aşık. Beli. Doğrudan bu çörpe uşaktır. Bu adam balası. Yok mal balasıdır. Başım ben mal oxşuram. Çekir. Kardeş zähmet çekmişim. Ve kardeşsidir. Bəli, ağan zähmet aparan bir mucizdir. Bunu yatıp götür baksın. Yatıp görün. Uzatsın. Yatıp çek üstüne. Çek hadi çok oldu. Çok oldu. Tene gelsin çok oldu. Tenzim ile bu. Buz kalıbı değil. Yine balık kimidir. Balık kimi. Vur Rabcay'da. Bu neydi? Kardeş, bunun iki tane müşkülü var. Bəli. O ki, bunun nenesi üstüsülüktü. Buna hamile olanda... Bəli, bardar olanda, xoğ. O uzat vaxtıydı. Vigar da, vigar deyirli, vigar. Vigar yok, he. Vigar da, hala ki vigar. Nigar. O yerikler axıyar vaxtı. Diyar vaxtı. Nigar deyir. Nigar deyir. Diyar, diyar. Evet. Hede diyar der, vigar de. Xiyar vaxtı. Ama ne xiyar, ne vigar, ne diyar. Viyar. Yadigar aslan. Viyar ağa. Ben evveliyle ahirin düz deydim. Viyar, viyar. Aslan ne sensiz diyen ne ben diyen. Piyaz. Piyaz. Piyaz vaxtı. Hey ağa, xeyli xuf, buyurun, bəli. Yerilirdiler, bəli. Ben bunun nenesiyle durdum, getirdim xariciye. Bəh, bəh. Bunun nenesiyle buna hamileydi. Bəli. Ama biz restoranın kabağından rədd olurduk. Bir de gördüm ben Jennifer Lopez oturup restoranın içine. Bəli. Jennifer Lopez. Lopez? Lopez da. Hə, tanırım, Lopez. O kopuz kız. Bəli. O Lopez. Bəli, Jennifer Lopez. O topuz. Bəli. Gördünüz biləsiniz? Gördüm ağa, orada necə yeyir qəzadan. Bizim arvadımdur, belə baxdı şəkalsan. Ay Allah, onunla nə olardı mən də bir şey yeyir. Bəli, bəli. Dedim, incə edirəm, deyərəm, deyərəm. Mən də zatdım. O anı bir seri görmüşdüm. Festivalların, toyların birində baxam edik. Kiminə? Teriferindən, Elmanda, Elmanda. Almanda toyda baham idiniz. Ay beni de çağırmışlar, sonra beni dövdü, ötürdüler. Gittim, o kaldı. Hop. Kulasa gittim, şişeni tıkırdattım, tık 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 tık. Dedi, bakalım. Bir tane kurusu var,
Beləsi var. Dedim mən, dedim ki, utiri, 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 utiri. Sən basan, üç-dört dənə hansı dedim mən, dedim, xanım, dedim, bu arvat xiyardı, xiyardı. Buna əlində umubi, buna bir dənə çəvir. O da sağ olsun, nə oldu, nə indi, nə dindi, bir dənə əlində küftət kəsi verdi, elə biməsi üstündə. Tikəni? Verdi, tikəni verdi bizim arvat, yedi, o vaxtdan cəllən xalıq, tikiyə mənim etiqadım yoxudur. Yoxcər etiqadım, tikəməyim. Bax, bunun o qismət, o noxşud. Bax, o qismət olub senif. Bəli. O maldan da ki, şilankla yiyər bu qismət maldır. Bəli. Bu üzdəki bunu mənim o deyirəm o mənə sinəbəsinə gəlib, mənim dədəmin dədəsindən gəlib, kim? Dədəmin dədəsinə, Allah rəhmət eləsin. Qutar rişən əlcəhdə adam. O axir adam ki, o sərətanı sinə tutdu, orada yet sinəsindən gələn mədə Atam Əli idi adı. Bu Atam Əli vuzurudur, vuzur. Düz bu model. Onun da elə tipalatı buyurdu. Bu Atam Əli yoxdur, ona görə buna çox ərziş qayılık. Zatdır. Bunun indi müşkili nədir? Nədir? Bunun iki dənə müşkili var. Bir müşkili budur ki, qardaş, bunun bu tərəfi, o tərəfinə penaltı vurur. Bir də bunun bir dənə müşkili var ki, qardaş, bu fəqət virududur. Bunun xirudusu yoxdur. Yəni fəqət yiyir. Bu yeyir, yediyi də qalır içində. Yəni exit olmur da, nə mənə yeyir, elə orada rakit qalır da, buradan exit yeri yoxdur. Rəhmət deyim, balası. Uşaq hər nə mənə gəlir ağzına, elə yeyir, inəkdən, donadan, çəpişdən, qoyundan. Nə mənə yeyir, qalır orada, exit olmur. Exit olmasa, exitdən, yəni exit olmasa... Nə deyir? Exit sənin ağzının sözüdür. Bən nə deyirsin? Mən nə deyir? Xiruş. Hədə xiruşu düğünün üstünə qoyarlar, xiruşdan da salma bizi. Elə exit behtərdir, exit behtərdir. Ağa dəf olmur. Dəf olmur, exit olmur da, exit olmasa, xiriz olmasa... Ağa bir də exit az exit, exit deyəcək, təpiyi qoyacağım exit, onun üstündən ötürəmək ya. 700 dənə də exit deyir. Ağa, aşıq, bu madər zadı bu cür deyil. Valla bu elə bir üşünlüyüdür. Bəli. Üşünlüyüdür, bu təxtdən düşdü şüşəmizin üstünə. Şüşə, bəli. Şüşəmizin üstü, şüşə bunun buradan bu qismə yansalın kəsdi. Bəli. Şüşə bətər bu rəşvələ. Bunu ki kəsdi, mən bunu cəlsəqil həmahəncə oldum, apardım döhtürə. Nə, hansı döhtürə? O inə buran Cəfərə kətdi. Aha, təzviqat apardı. Ağa, o dedi, tez bunu gəl, əbbəxiyəliyə. Ağa, zənciri çəx, boxer, bunu qalxızdıq. Bəli. Xulasə, ağa. Dedi, bunu mən tez bəxiyələyəcəyəm. İynə sapı qoydu buradan, bəxiyələsin. Qədimlər deyərlər, söz sözü gətirlər, arşın bezi. Ağa, elə iynə sapı qoydu bunu, bəxiyələsin. Bir də gördüm, başı qarışıq, danışıqa, pitövmünü tihdi. Ədəbə bunu sən kullən tihdin, hanıbə bunun şırıqı. Hanıbə bunun o eqzət yeri, hamısın tihdin. Dedi qardaş, başım qarışdı danışığa, titim. Dedi mən açıq, dedi, bəxiyə sapı bilirsən neçədir, özü qalar, bitər. Nə özü qalar, bitər, bir də gördüm bir həftə sonra, oldu bir dənə pütöv kələmət ay. Bitti ha, pütöv kələmi, pütöv. Aşıq. Çox döhtürlər apardı. Aşıq. Ax, bə sən uşaq aparmışsan o dallah Cəfərə. Və kim aparaz edin? O, o iğnə vurar, bekar olan da iğnə vurar, baş qırxar, hərdən də... Bəli, bəli. Bədoni, xunriziyo, qətlo filan. O döhtürdər, uşağa falacaqdın Şeşkilanda, Bimaristanı Fərman Nərmana. Hara? Bimaristanı Fərman Nərmanda, Şeşkilanda. Hədə o Fərman Fərmayan deyə, Fərman Nərmanı. Elə Fərman Nərmanı yanda, elə. Uşaqlara yetişirlər. Onu uşağın başından, gözündən zadından əhsələcəkdirlər, MRI-dan zaddan. Orasında iqzət yerisin şirəqini açacaqdırlər, qəşək uşaqlar. Qədək, bildik, bildik, sən demək lazımdır. Aha. Çox döhtürlər apardım, xarizədə döhtürlər, əksəri döhtürlər deyir, bu gələ şirin yiyər. Şirin neynər? Döyür belə şirinlikdən cırıldı da. Axı, qarpızdır. Bu, valla, bilmirəm qarpızdır, qohumdur. Qarpız şirinlikdən cırıldı. Bilmirəm də, aşıq. Mən də qalmışam. Aşıq. Nədir? Lakin əzizim mən, bunun deyəcən arıq vırdırmışsınız. Arıq nədir? Arıq. Rəhmət deyim balası, sən ki... O nə işdi? O nə işdi? Nə işdi? Arıq həmən o da. Arıq buna deyirsiniz. Biz buna cəhərimə deyərik. Arıq biz arıq adama deyərik.
Arıq vurdurmamışam. Çəkməmisiniz. Bax bir aram aram bunun bu cür həssas yerindən vuracaqsan. Qardaş bunun həssas yeri buradır ki. Aradır. Bunun həssas yeri buradır. Əzizim mən. Həssas yeri buradır. Bura mədəsinin dalıdır. Qardaş bunun mədəsi burdadır. Bunun mədəsi burdadır. Lözül mədəsi burdadır. Qəlbi burada təpiş vurur. Ağay mühtərəm, əgər bəndə döyüdürəm, mən ərz edirəm ki, mədəsi buradadır. Ağay əzəli, mən bunun dədəsiyəm, bunu mən montaj vermişəm. Mən deyirəm, bunun kullu təşkilatı buradadır. Bu, o qədim fluxlar var da, onlara tayyib dalımatordur. Ağa, sən qabaq, buna... Qabaq, nə mənədir mən? Qabaq boş kapotdur. Kapotdur? Vəsaliyi qapar. Ağa, sən aram-aram vur, burada mı gəlsin? Qardaş, burada heç zat yox. Vur, gəlsin. Elə gəl, görür. Gəl. Gəl, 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 gəl. Ədəbə, bu burdan gəl, dax. Həll oldu, ağam, üşülə. Ağlayıb eləmək, gülüm. Bir dənə gərmə uşağı görünə rahatdədir. Hani? Hadi ilə süt verəndən sonra gəl. Maşallah, sağ ol, sağ ol. Bir tane uşaq gəldi görünür. Ulan seni mən türdənsən evləndirəcəyəm, evləndirəcəyəm. Açıq qıl uşağı evləndirərlər. Bizim kətdəli uşaq iməhlədi, evləndirdi, sırtılmasın. Qədimdən deyərlər, tez evlənən tez bədbəxt olur. Belə tez ev olur. Bəli, tez başım. Bunu qədimdən deyiblər. Get balı, özü var bilin, tap gəlim alım. Yeri. Qardaş, mənim bir dənə balabancım var. Kimdir? Bu hadı cidarıdır. Bu mənə balabancılıq elərdi, qabaqcan. İndi gedib Tehrana biraz qilasa minib, bu bölçü götürüb ləbədar qoyub başına. Aha. İndi o qıflardan çalır, saxsofon deyirlər, nə deyirlər? Onlardan çalır, onu gətirin bəyə burada tutur, ay, sənin ay, də qəfən bəyə də doldu. Bu kimdir? Ay oğlan, evim yıxıldı. Nə olur? Evim yıxıldı, darı, nə darımı apardılar. Kim? Oğru gəldi apardı da. Oğru sənin evimə gəli. Yəni sənin hər zadı aparıb? Hər zadı apardı. Hər zad aparıb. Carı bərqini də aparıb. Carı bərq almamışdı. Allah çox şükür carı bərq almayıbsan onu da aparacaq. Yəxcəli də apardı. Yəxcəl nəzərimdə vardı alam, amma feilən almamışdı. Yəxcəl. Feydi yəxcəli də aparıb. Aparacaq. Bax görüm fərşi də aparıb. Fəş elə bir şey orada fəşçiyə tapşırmışdım, hələ gətirməmişdilər, evə almamışam, xeyr. Şans gətirib, fəş gətirməyib, fəşini də buracaq. Namətçilik zamandı. Qızıllarını da apardılar. Babam, mən tək adam, qızılı neydirəm? Qızılım yox idi. Yaxsı qızılım, evdə zətdə pul zətdə yox idi. Pul? Yox, elə bir zət... Saatı da götürüb apabla. Saat? Yox, saat yox idi, əvvəldən yoxdu. Yaxşı olsaydı onu da... Qabqaşıq rəhmətli qolu olsaydı mən bu bitdənmişin gəlib qəzalanıya yedim. Yorqan döşəyəvi də aparıb la. Yorqan döşə hərdən gəyirəm, burada istirahat eləyirəm da. Rəhmət deyim bala, sən səminə aparıb la, heç sadın yox. Cari bərqin aparıb la, yoxun idi. Yaxşı aparıb la, sənin nəyi aparıb la, heç sadın sənin yox, qızının yoxdur, fərşin yox. Sənin nəyi aparıb la, gəlib sən bura, sənin nəyi aparıb la, pərverdi qarımı tual, bəzi adamın heç sadın olmaz. Onu ver mənə, mənim rəhəm, sənin nəyi aparıb la. Aşıqdan canxalı gedir, sən aşıq vurar adamı. Aşıq, aşıq, safa, safa, safa. Sənin nəyin var idi? Qardaşın yoxdur, sənin fərşin yoxdur, carın yoxdur, müxəddən yoxdur, pulun yox, saatın doğru, sənin nəyin var? Sənin nəyin var? Deyirəm, namətçilik zamandı bu daha. Oğru oğruluğunda 50 min gətirib qoyub ora, döşəyin üstünə. Bunlar burada məni müftə tap deyirlər. Heç şey, yəni deyirsən 70-də biz verək, 80-də biz verək. 120 tümən icarədir, özün bilirsən də, indi gələcək burada davə salam, 70-i ver, mən gedir. Hər ay gəlir bir bəhanə ilə 70 kəsir çıxıcı. Yereş, yer, əhmət din balası, müftə pulu. Ged işlə, işlə. Ged işlə, olan, geç. İş, mən işə gedəcəm da, yaxçı iş olsa gedəcəm. Olan, geç, 70-i versin. Geç, baba, ondan 15. Ondan 15-dən iş tapmışam. 70, müdüriyyətdən iş tapmışam. Müdüriyyət, müdüriyyət, iş olur. Əhmət din balası. Yorqanıma pərbət desə. Əl, balabansını sağırcasın. Ay, hadi, ay, hadi. Cəm içində özür gəlir. Ay, hadi. Sən gəlirdin, ya cırılırdın. Qardaş, gəldi, mənim balabansımı. Ya Allah, hadi məlli. Kimə vallaha var ya. Sağ ol, sağ ol, alqışlar, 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 alqışlar. Alqışlar, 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 alqışlar. Alq onları, alqışları. Nə mənə bizə tövbə gətiribsən, hadi məllim. Yorulmayasınız, gecəs xeyir olsun. Sağ ol, çox sağ olasın, Allah'a bəbə biləsin, Əşismanım. Çox sağ olasın, aşıq yorulmayasın. Sağ ol, çox sağ ol. Deyəsən, bir maxta bir duğ verin biləvə. Qurban olun, mən işitim daldım. Dərbəxtədən qapı qoşun biləvə.
Kardeşler, bir şey koşup çalmışıq biz. Kardeş, istedim bir tane okumak çalasam. Samahat, istedim yavaş yavaş yorulsun. Bunları bir dubara bir enerji verirsen bunlara, bunlar bir özlerin tapa görümüne gayrı düşün. Çeşmem gözüm üstü. Öz iftiharıza bu Çin'i, öz iftiharıza bu Çin'i, o musun böyle güzel bir yeri görüm elle. Hadi bir çalın lan ama. Sen ölmeyesen, onlar ki pilit almayıp onlar çalmır fakat. Mifteler çal. Çal, kardeş ne çalacaksın? Bizden öyle evvel ağrama ahen çalım, hele zihinler durulsun. Görek ya tıpla ya, o yaktılar sonra. Yok, olmaz öyle, bunlar şüphesen vardılar. Qoy görək da. Bu başlanı burada kəlləpasa yeyib. İndi o ahəngi mənlə həmrahlıq eləsə də biləcəyimdə. Həmrahdılar, bunlar çox sağ ol, aşıq. Həmrahdılar. Çox sağ ol. Aşıq, sağ ol, sağ ol. Maşallah. Salamu aleykum. Gecəniz xeyir olsun, yorulmayasınız. Qurban olayım, babakın iftiharını gözəl əllər çalın ki, gözəl bərnamələr cəlifdə sizə. Sağ ol, merci. Məmnun. Bir dənə gözəl ahəng salacağam. Ümid müəllim, siz də sevəcəksiniz bu ahəngi və İmkan olsa məndən bu ahəngi həmrahlıq edib gözəl səslərindən oxuyasız. Bu ahəngi təqdim eləmişik Murtaza Başayın əziz gözəl ruhuna. Onun ruhun şadlığına əlləcəm. Mersi. Fəqət xahişən həmrahlıq eləm. Mersi. Maxta ver bir dənə mənə. Sabahdan da rahatləşib səndə qapı qoşacaq əfradan da. Kirkilərin zadı sən yendirməyəcəksən. Thank you.
Ayçiçek. Ellerin ağrımasın, vağan ellerin ağrımasın. Ayrı bir ahencine mi ne var indi tolu deliyesen? Ayrı bize tolu deliyebilirsen, ellerin ağrımasın. Olan o mahtalara şilankı veriyor. Yani şilankısız nedir isim onu?
Hadi der, ellerini ağrımaz. Doğudan ellerini, mahsan, mah, yorulmayasın. Səfa verdin. Acılar, bir tane dərxast eləyə bilirik bir tərənə. O nə mənədir? İki nəfər əda verir, ha, bir cəmini cüdaza verirli, onu çalasan. İki nəfər əda verdi, bir cəmi cüdaza getdi o. Həndə. Biz məhbət elə daha, iki nəfər, bir cəmi iki nəfərin cüdazına getdi. Cəmini ver, mən sürüm. Nəstizi kəssin. Heyecan dağa ha. Dəydik. Sənə qurban ki, əlləri zarmasın. Sağ olun. Ay, cidari. Bilirəm, yorğunsan çətindir. Bir dənə də mahba ədəb uşaqların iftixarına ki, bu belə müəddəb, sözə baxan, süt deyirsən içirlər, sözə baxırlar. Bir dənə pələngi surəti tolu deyəsən. Kəlili o deyim, nə də çalacaqsan axırda da. Hərzə çalır, nə mənə deyirsən, çal, mizəcan çalır. Gedək. Əllərin ağrımaz. Hamımız seyransız. Nə qədər ləzzət apardı səbi salın. Qurban kəs. Sağ ol. Yaşa. Əllərin ağrımaz. Yaşa. Suç tutmamış getmə. Ha, ola da var orada. Ha, ola da var. Ay döktür, harada? Siz bək eydəş, axı, iki saatdə xıtaram biləsin. Ağa, mən mətəbbi bağlamışam. Mərzə bax. Ay, dədə. İcazə bursa istəyirəm, dənə çay. Ha, şeyləm, Hüseynə hələ baxın da, nə ola? İki saat mənəmi gətiyirəm, burada dayanmış demişəm, nə olacaq? Ağa, mən sürəm, dənə çay içəm. Ha, şeyləm, Allah əzə armasın. Ağa, əyləşim. Bir dəqiqə dayan. Ay döktür, onun istilərinə baxma. Bücür uzun adamın məğzinə qan yetişməz. Niyə? Qəlbin təvanayı pompaj olmaz ki, qudrəti qəlbi belə olmaz ki, məğzə. Buradan qan yetişər, burdan üstə xodsuş işlər. Baba, çiz veribdir nənəmi. Keç nənəvi gətirib, özüm burada yalvarmaq. Xaş edin, bizə nənəvi. Yalvarır, nənəni gətirir ya. Ay nənə, təşrif gətir, nənə. Bir. Nənə, alo, alo, bu ələ, rədd ol. Alo, alo, bu ələ. Ay, qurban kəsim sənə, nənə, qurbanam, nənə gəldi, yaşasın, sağ ol, nənə. Səlam, nənə, səlam, səlam. Qurban kəsim sənə, nənə. Nənə gəldi, səfa gətdi. O, nə var? Nə var? Vay, dədə, dava çıxacaq. Axı, günahında da hürüt-hürüt elə baxır ki, elə nə mənə yoncuya baxır. Nənə, gəl əyləş, xaş edirəm, gəl əyləş. Onların işin olma, dəlidir, gəl. Nənə, can əyləşin. Nənə, buyur əyləş. Xəsarət vür. Təqaz edəm. Buyurun, xaşə. Nənə, gəl. Şəhəri də, sən niyə çabalısan burada? Qoy, biraz sülüm. Nənə, əyləş. Təqaz edəm, əyləş. Əhö, üstü qapı, açəs. Bu deyibə gəlib iynə vırdıra, bəqəl təzik qapan sumandı. Nənə, du əyləş, bax. Nənə, dön, nənə, dön. Nənə, du otim. Du otim, du otim. Cinec, əyləş. Dön, bu dön əyləş. Dön. Qoyuncaq bu xanım iskan tapacaq. Nənə əyləş, bax.
Ay kurban kəsim sənə, əyləş. Əyləş, əyləş. Xoş gəlmişsən. Sağ ol sizə. Bu nəyindir? Amər İsmail, nənəmdir. Nənəndir? Və nənəmdir. Bizim ağacdan oxşur bu. Nə mənasıdır oğlum? Ay dört, əzim xidmət vəkili, vallahi bu nə deyir, nə danışır. Bizi cana gətirib, mənim dədəmi yandırıb. Bilmirəm ki, nəyə dax. Sən yani əvvəldə danışmaz ya sonra bu cür olub. Valla sonradan bu cür olub, qəbirdən danışaydı, nə bilməyəm, bir müddət. Qorxub eləməyibdi. Fikirləmir, neçə müddətdir? 5-6 ay olay fikir eləmə. 5-6 ay döhtür aparmısan? Əxtim olmur ay döhtür, aqiyyət girib də açıdır. Və nəcür səni cana gətiribdi, özdə nənəndi. Allah da cana gətirib, bilmirəm ki, nəyə. Nənədən vacib bir zat vardı. Baba, nənəni o qədər əziyyət eləyib, nənə yazıq çirakka stolu deyir. Kəbra ol, kəbra. Ol bala. 3-4 dana xatirəli söz deyirəm, zehnində qalsın. Nənə, dədə, mənşə-i xeyro, bərəkət. Adam, dədə, nənə bir dana neymətdir ki, hələ-hələ, ələ, gəlməz, gəlməz, gəlməz. Bunlar xarici kəfsuldur, ha. Eşantiyon Allahdan ötürü vururam. Adam, dədə, nənənin qədrin bilməsə, Allah bu neyməti adamın əlindən alar. Allah, adam çabalar, zəhmət çəkər, pişrəft eləməz, eləməz. Niyə? Çün nənə dədə razı dəyri. Adamın həm bu dünyası, həm o dünyası, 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 həm bu dünyası, həm o dünyası xarab olar. Nənə dədəvin qədrin bil, simacı, keş. Əyləş, əyləş, maş. Nənəni o qədər əziyyət eləyib, nənə özü himayət eləyib, nənə deyib, vır. Nənə, uşaq ki, dərdə dəymədi, ölməsi, qalmasından yeyd. Ayaqdan çəkən uşaq ölsə yaxsıdır. Əldən yapışmayıb, oradan vırsam, nənəcan, əz qarıftad olacaq, ha? Ömrüm verəcək sizə. Allah! Allah, Allah, hara vırırsan, zərbəni vırırsan vəqti hərə əsər eləmir, nəyə vırırsan, Allah, bu cür uşağı mən vırıram, ufunət elər, Allah, bu cür uşağı vırıram, ufunət elər. Görər, aman şismal, bəsidir da. Görər. Ağ tuxum oxşur, buyurun nənə. Başıva dolanım, nənə, ürəyindən gəlmədi vıraq, ürəyindən gəlmədi vıraq. Nənə ürəyindən gəlmədi, bax, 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 ürəyindən gəlmədi, gəlmədi, ürəyindən gəlmədi, qurban kəsim, nənə ürəyindən, bax, al, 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 gör neyin ibnə özün gününə vırır. Valla bir iş görməm. Cazə buyurun, ta vəxt keçməm, mən mayın eləyim. Nənə, ca, ruh səri çək o tərəfə görüm. Nənə, gün bu ələ ruh səri çək o tərəfə. Nənəvin qəlbinə baxır. Aferin, çək baxa nəfəs. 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 Nə. Ay dötür, ver mənə, elə bir keçdi təxəssüs üstünə, ver mənə. Nənə, nəfəs çəkirəm, başıva dolanım. Bunu qorxma, qorxma, qurban kəsim sənə. Nənə, nəfəssə, porqaz bir nəfəssə, xilas elə. Xilas elə, porqaz nəfəs. Aməş İsmail, nə geyirsə, iştibah taxmısa. Az danış, nənə onun qəlbinə qantaq tuturam. İndi bunun qəlbi işdən çıxıb da, uşaq da gərək yap işdən çatmayaq. Porqaz nəfəs çəkirəm, nənə bir statur görüm. Əsli o yerdə bərqi yoxdur, yalandan istartı vırılır. Bir dəqiq cazı vırılır, əsabın kontrol edilir. Nənə, şol saxla görüm. Bunu nabilət döhtür aparmayıb. Yox, aparmamışam. Qeyrim təxəssis baxmayıb. Aparmamışam. His vermişsiniz. Yox, his vermişsiniz. Sözünə baxırsınız. Baxır. Ləyaqət sahibisiniz. Əhu, həll edir. Uzan nənə. Uzan nənə. Qabaq. Nənə niyə, bu cibə, axı iyi. Nənə, dur. Mən bilmirəm, niyə bu cürsüz yatmaq əlaqəz varsın. Nənəcan, qalx ayağa, kürəyin üstündə bat. Kürəyin üstündə. Kürəyin üstündə uzan. Çəlçək bu tərəfə qoy. Kürəyin üstündə uzan nənə. Oho, ziddə vay qozir göyə. Baba, bu nənə dəyir, abro orusudur. Mən indiyəcəm, üzür köhnəm, avad tarıq güzəşdə nənə görməm. Nənə uzan görüm. Uzan nənə. Aha, qabağa kəs. O, nənə kontrol eləyəm mi sən? Çəlçəyirəm. Ədəmının koca vəxtində buna Adidas niyə giydiribsən? Bunun Adidas giyməli vəxtidir. Başmaq tapanmadıq evdə. Məş İsmail. Cana. Bu çox uca durub bu, belə. Da neynəsin, bu bəndə xudanın şəraiti coğrafiyası bir cürdür.
اقلیم و طبیعت بود. نه نه الله سالیانو. نه نه الله رو سالیانو. اسب کشلی قلیم تخشید. کل اعضاسم کنترل نه. کل نه اسب کشلی قلیم. ریشه با. کل نه. گلو یندیر. سو یندیر. گلارو یندیر. ای قربان شستم سن نه نه. Maçman ne oldu? Bilmiyorum belim kaldı kaparasında. Ne oldu? Bilmiyorum kırtıldı da ot verir. Kızışmır. Kızışmır ot verir. Kırtıldı da. Hanzat gelme. Bilmiyorum ot verir. İcaza buyur koy o hattı da ona yetişim sonra sana yetiş. Belim. Ama Maçman gel bu taraftan aram aram bunu danıştır. Nene senin başıma dolanım nene. Kurban kesim sana nene. Ay naz nene, can nene, nene. Ben danışıramırım. Nene desen o danışmaz. Dede şahı. Ki nene de da. Otur yok şahı. Aşkım. Ceyran. Tennas. Fanta. Hoşçil. Aha. Yo, ben de ara. Ben nenuğun derdin taptım. Urjansı nenuvi ver ara. Vesselam. Bu sinni de. Öyle bu sinni de vereceğiz. Aa, ben sen geyretim, kabul edemem. Geyret, herhalde yok isteyen olsa vereceğiz. Sen geyretim. Yaksa da olsa ver. İsteyen olsa ver. İsteyen olsa ver. Ben geyretim kabul edemem. Ne diyeyim ben? Döktür sen can bülmüş. Aha dil atıldı. Ben. Bir verere yani verere da. Məşiş mal. Canım, canım. Mənim uşağımı niyə bir cür vururdun? Mən bəşliyin şərməndə. Mən bunu 9 ay içimdə saxlamışam axı. Allah bir-birizə çox görməsin. Mən buna süt vermişəm axı. Nənü rəisdir. Nənə, doğudan nənü rəisdir. Səndə qeyrət var. Hə? Qeyrət var. Zəhvir atəşi şali. Qeyrət var. Qeyrət var. Bir adam bulansın. Qeyrət var. Ahmında qeyrət var. Səndə qeyrət olsaydı Məmməd Əli Qəssab gündə mənə görə 10 kilo ət gətirir emmizə. Onun qabağından çıxaydın ba. İstir mənə nəxşiyə sala Allah. Bir eləm. Sən girsən. Bir eləm də dəlixana. Səni mən. Uzat amadəli. Nənə, nənə, nənə. Zəhvrə atəşi şaniyə, Zəhvrə atəşi şaniyə. Nənə. Zəhvrə atəşi şaniyə. Orada Əlvürməyin düyün düşüb, Əlvürməyin düyün düşüb, Əlvürməyin düyün düşüb. Bərkiyər, mütəxəssis deyəsən Əlvürmə düyündür. Bərkiyər düyün, hara soxsan ağacı, keş. Keş şənələ, ağaçlıq dər, bu düyün, budur baba, bu birisi faldan çəksən acı. O birisindən çəksəydin Bərkiyə canı, sadə elcək, bəzi adam başarmır Bərkidir. Onun dədəsi də ötür. Düyün düşərdi, həmsayalar çağırdı. Bəli, elə bir inşallah sujədə vardı. Bəli. Keysizdə vardı, gedin ərə, xoşbəxt olasın inşallah. Gedəcəm. Özü də mənə. Nənə, o şuxluq elədi, o rəvan idi. Anlamadı. Üşülü var onun. Ondan mənim sinnim cürdü, ya. O sinnim dəsə, işte böyle. Hardan yedir dəsən? Mən ondan sənə tayfil doğmuşam. Nənə. Məmməd Əli Qəssabdan buyururdunuz. Onu deyim, o məni öldürübdür. Vəl, vəl, vəl. Ölürəm ondan ötür. Bəh, bəh, Allah mübarək eləsin. Gözlər var bir cür, bax. Maşallah. Abquş kasası deyilə, belə. Sən kişi almısan, sən kişiyə gözə gedirin. Cəmini saxla. Vəl. Qaşlara bax Məmməd Əli də. Bəsin, o bıbbıdır. Məmməd Əlidir. Məmməd Əli Qəssab. Bəli. Allah mübarək eləsin. Allah bir-birizə çox görmək. Mənə bilirsən, nə mənə qol verir. Nə mənə qol verir? Deyib sən alandan sonra. Vil alacaq biləsən? Yox. Hə? Aparacaq məni. Tərbiyyətdən mənə support alacaqam. Support. Eləsən yap supportluqsan. Nəyimdir? Heçsən, indi gözə gəlmirsən. Mənim nənəm heç supportçiymiyib. Bax, sən indi gözə gəlmirsən. İndi istəyir supportçiydirə ki, gözə gələsən biraz da. Allah mübarək eləsin. Elə bir siz pəxillik eləyirsən. Yox, baba, niyə? Deyirik gedərə də. Əslən, ərə gedəcəm, gözüzə də ax salacam. Geçer göreceksin. Allah mübarek eylesin. Aslan indiden oynayacağım bak. Çal görürüz.
apar da buranı bağlarla çörekten düşeri. Nene buyur, buyur. Nene o yığa apar da cema ver ele nene o da. İndi Mehmet Ali Kassapçılar git. Adam ne cebaz adam buraya telamir. Sana asapların adamın kurduğu. Adam bırak kafadı. Geri şoftar çöpeğin kızı. Geri cehennem ol, sen de şeye görüm. Hele o direk oğlu bender oynur. Oğul, ne nam istisi böyle daha? İstisi semaverdi. Yani o istisi de gitmese bir şehre ağlı deler bu. Ben çıkım gedim, döktür, sen özün kal burada. Ben bunları gedim. Ben de sen metabbi, döktür ruhu, her zadı koyarım yere. Elə ki ələm burada səndən dıngırı bıngırı eləyəm, bu da bəsdir görə. Aha, döktür ruhsat eş. İşləmsən yani, beyməyənə gəl görəm ola. Ladies and gentlemen, listen to the best music of the year with Behnam Alemşay. There's nothing to say, music, say it pussy. Woo! Come on. Behnam Alemşay. مرسی، مشکر، خیلی ممنون، مرسی. سلام عرض میکنم خدمت همگی. خیلی خوشحالم از این که سعادت نصیبم شد که دوباره بیایم به شهر تبریز و در خدمت شما مردم خوب تبریز باشم. خب من تبریز رو خیلی دوست دارم و چون خودم هم افتخار دارم که آذری هستم و مرسی، مشکر. و روی تبریزم که دیگه یه عرق خاصی داریم و همیشه دوست دارم که توی این شهر اجرا داشته باشم. خب کسی که خواب نیست، خب پس با انرژی بیشتر میخواییم بریم یه کار جدید براتون اجرا بکنم از آلبوم آخرم، امیدوارم خوشتون بیاد.
تازه عاشق کاراتم بی حد و اندازه تو رو که میبینم خودمو میبازم هر جوری که میشه دوست دارم بازم دوست دارم بازم دوست دارم بازم با تو تنهایی خیلی دوست دارم یه مدل تازه عاشق کاراتم بی حد و اندازه تو رو که میبینم خودمو میبازم هر جوری که میشه دوست دارم بازم دوست دارم بازم دوست دارم بازم مرسی، مشکر، خیلی ممنون. ماشاءالله خوبه که انرژی ها همش سر جاشه و بعد دیگه منم از شما انرژی میگیرم. خب امروز یکی از تهیه کننده های خوب کشورمونم اینجا هستن که من این افتخار داشتم که با ایشون یه مدت زیادی رو با هم کار کردیم. جناب آقای ناصر حاتمی تو سالون بودن، الان فکر کنم رفتم بیرون، دست به افتخارشون بزنید. مرسی. خب یه دست هم بزنیم افتخار صدا بردار خوبمون بهزاد عزیز. مرسی از دوستای خوب من که دیگه اسم هشتم براش میگم بهزاد علمشایی. دیگه یه دست هم بزنیم افتخار کی؟ به افتخار من که نه، به افتخار پرویز روفگر عزیز. مرسی مدیر برنامه این برنامه. خب بریم آهنگ بعدی. آماده اید؟ پس بریم. چشمام بهش افتاده، از وقتی دلم به کشمکش افتاده، از وقتی تموم گفتنی هامونه، از وقتی که اون دلیل با قانونه، زندگی یه جور دیگه هست، پر حرفه پر از انگیزه هست، زندگی بارونه نم نم که سخت به خونمون میریزه هست، زندگی یه جور دیگه است، پر حرف پر از انگیزه است، زندگی بارونه نم نم که سخت به خونمون میریزه است، زندگی بارونه نم نم که سخت به خونمون میریزه است. Thank you.
هستم یادم نمیاد که گفته باشم هستم از وقتی که به دنیای من تابیده انگار که صد سال غم خوابیده از وقتی که اون دلیل بحبانونه از وقتی تموم گفتنی آمونه زندگی یه جور دیگه است پر حرفه پر از انگیزه است زندگی بارونه نم نم کرسد به خونمون میریزه است زندگی یه جور دیگه است پر حرفه پر از انگیزه است زندگی بارونه نم نم کرسد به خونمون میریزه است زندگی بارونه نم نم کرسد به خونمون میریزه است مرسی مشکر خیلی ممنون خسته که نشدید خب من قبل از اینکه بریم سراغ آهنگ بعدی آدرس اینستاگرام هم بهتون بدم اونایی که اینستاگرام دارن میتونن بیان و اونجا فالو بکنن و اخبار و عکس‌ها رو ببینن بهنام علمشایی سر هم هستش اونایی که دارن میتونن بیان اونجا و فالو بکنن خوشحال میشم خب بریم یه آهنگ با انرژی بیشتر بس بریم اومدم و نبودی عاشقم و نبودی مال من نبودی دیگه نیا نیستم نبودی دیگه نیا نیستم نبودی اولش پا نبودی تو که مال ما نبودی اینجوری آتیشم نزن آخه تو تنها نبودی آخه تو تنها نبودی بخلی این چو دیزیو به نام اصلا خیلی ضعیفه دستا بیا بالای زنه خونه این خسته نیستن دستاشون بیا بالا مرسی نمیخواستم عشقمو ازت بگیرم نمیخواستم تو بمیری تا بمیرم نمیخواستم میدونستم تو بری تنها میمیرم میدونستم تو بری تنها میمیرم تون تون تنگ میشه دلم تون
تون تنگ میشه دلم واسه تو تون تنگ میشه دلم واسه تو حاضرم هر کاری کنم واسه تو تون تنگ میشه دلم مرسی، متشکر. واقعا عالی همراهی میکنید، مرسی. خب، کسی که خسته نیست. خب، یه دست هم بزنیم به افتخار گروه نمایش امشب. بابک نهرین عزیز، علیرضا رنجی‌پور، بهمن تقی‌پور عزیز که نمایش رو به این زیبایی اجرا کردن. خب، اونایی که خستن کیان؟ خب بس بریم، ما اینجا دشمن نداریم، بس بریم آهنگ بعدی. مرسی.